Uğur üçün əzm, əzm üçünsə iradənin olması şərtdir. Ən böyük uğur isə uğursuzluq hissinə qalib gələ bilməkdir. Nailiyyətlərinizin bol olduğu, öhdəliyinizdə olan işləri kifayət qədər özünüzdən razı qalacağınız şəkildə yekunlaşması diləyi ilə hər birinizə salamlayırıq. Gününüz aydın olsun, ekranlarınızın qarşısına xoş gəldiniz. Bugün studiyamız necə deyərlər, qonaqlı qaralıdır, maşallah olsun. Elə uğurlardan, nailiyyətlərdən bəhs eləyəcəyik qonaqlarımızla birlikdə. İstəyirəm qonaqlarımızı təqdim eləyək ki, inşallah efirin sonuna kimi bütün qonaqlarımızı tək-tək tanıya bilərik. Elə bir şansımız olar. Beyrək Bağırov, Gədəbəy Gənclər İdman Klubunun prezidenti, Universal Döyüş üzrə Qərb regionunun rəhbəri, Taekwondo üzrə Gədəbəydə baş məşqçi, Avropa Dünya Çempionu, Elnur Salamov 2 saylı şahmat məktəbinin müəllimi, Samux Kickboxing Klubunun direktoru, əməkdar məşqçi, 11 qat Dünya Çempionu. Xoş gəlmisiniz. Xoş olun. Hüseyn Allahverdiyev, Gəncə şəhər və Qərb bölgəsinin judo üzrə baş məşqçisi və Mahir Məmmədov, karate üzrə məşqçi, Arpaçay İdman Klubunun gəncə nümayəndəsi, Avropa Dünya mükafatçısı və idman ustası. Hər birinizin sabahı xeyir olsun, hər biriniz xoş gəlmişsiniz. Tələbələrimizi inşallah efrimizin irəliyən dəqiqələrində tanıyacaq. Necəsə, Əhvaruhiyyə necədir? Hər şey yaxşıdır. Bugün uğurlardan, nailiyyətlərdən bəhs edirik. Uğur elə bir hissdir ki, insan istər-istəməz motive olur və uğur qazandıqca dahasını istəyirsən deyə fikirləşirəm. Ümumiyyəcə, idmanın insanlar üzərindəki təsiri nədən ibarətdir? Həmişə deyirik ki, idman lazımdır sağlamlıq üçün, sağlamlıq üçün, amma fiziki sağlamlıqdan əlavə mənə elə gəlir ki, zəka olaraq da insana böyük bir təsir göstərir müsbət mənada. İstəyirəm, bu idmanın müsbət tərəflərindən danışasınız. Elə gənclərimiz də, uşaqlar da izləyirlərsə bizi, onlar da yararlansınlar bu fikirlərdən ki, niyə bugünə qədər idmana məşğul olmurdularsa, bundan sonra məşğul olmalıdırlar. Kimdən başlayaq? Elə bəlkə Beyrək bəy, sizdən başlayaq. İlk öncə sizi salamlayıram, televizə qarşısında oturan tamaşaçıları salamlayıram. Bəli, idman bir insan üçün çox önəmlidir. Çünki həqiqətən idman insana tək yarışda qalibiyyət yox, həm də ki, onun sağlamlığından əlavə də zəkə deyilir. Çünki məktəbdə bəzən valideynlər deyir ki, məsələn, uşaq idmana gedirsə, amma dərslərdən geri qalır, dərslərdən məsələn tam oxuya bilmir. Amma bu... Əslində, valideynlərin özləri də uşaqlar çəkindirirlər deyə bilir. Bəli, əslində, belə bir məsələ var ki, oxuyan uşaq, zəkalı uşaq hər yerdə bir nömrədir. Məsələn, bizdə Həsənov Süleyman, Bağrova Sevil həm idmanda yüksək səviyyədədirlər, həm getdikləri yarışlarda qalib olurlar, həm də ki, məktəbdə əlaçıdırlar. Bu uşaqların özlərinin üzərində çalışması deməkdir ki, həqiqətən bunlar idmanı çox sevir və dərslərində də daha yüksək səviyyədə hazırlaşırlar. Bundan əlavə də idmanda bildiyiniz kimi şərq döyüş növünə daxildir, taekwondo idman növüdə. Burada da fəlsəfəli idman növüdür. Uşaqlar idmanda tək zərbələr yox, həm də idman haqqında məlumatlar öyrənirlər. Bu idmanın tarixini araşdırırlar, bilirlər və burada olan o idmanda mədəniyyət, idmanda necə davranış lazımdır, müəyyən adlar var ki, onlara öyrənirlər. Bu da o deməkdir ki, uşaqda məktəbdən əlavə də burada da zəka düşüncəsi daha yüksək olur, uşağın intellektual səviyyəsi daha yüksək olur və ətrafda dostları, məsələn, məşq yoldaşları, hər hansı bir yarışlar uşağın dünya görüşü daha çox artır. Mən belə düşünürəm ki, hər bir kəsə idman lazımdır. Yenə deyirəm, həm sağlamlıqdır, həm bir ölkəni təmsil etmək, Azərbaycan bayrağını qaldırmaq, öz vətənini, öz ölkəni hansısa bir ölkədə tanıtmaq böyük bir şərəfdir. Bu şərəfə də hər idmançı sahib ola bilmir. Təbii ki, bundan ötəri böyük qüvvə lazımdır, əziyyət çəkməlisən, tərəxtməlisən, müəyyən maniyələr var, oranı keçməlisən ki, sən o zirviyə gəlif çata biləsən. Başqa suala cavab vermək istəyən yoxdursa da, müəllimə daha bir sual verəcəm, amma buyurun. Nəhayət. Hər bir kəsi salamlayıram, televizə qarşısında olan tamaşaçılarımızı salamlayıram. Həqiqətən də Beyrək müəllimdən açıqlama verdi. Bildiyiniz kimi idman sağlam bədəndə sağlam ruh olar. Bu cəhətdən idmançılarımıza hazırlaşmaqları həqiqətən də dövlətimiz üçün, vətənimiz üçün lazımdır. Çünki başqa bir ölkədə Azərbaycan bayrağını qaldırmaq, dövlətimizi səsləndirmək bu hər birimizin borcumuzdur. Bir idmançı kimi bizim məqsədimiz olur, bir məşqçi kimi gənclərimizə, yeniyyətlərimizə, həmizə vətənpərvəli yönəldirik ki, o idmançılar həmişə özlərini sağlam düşüncəli, başqa ölkələrdə təmsil edəsinlər, vətənimizə layiqincə qiymət versin.
Belə bir ifadə də var ümumiyyətcə ki, əgər bir insan mütəmadi olaraq idmanla məşğul olursa, o insanda stres hormonu da aşağı səviyyəyə enir. Məhz buna görə də əslində o insanların ruh sağlamlığı da yüksək olur. Yəni, sadəcə fiziki olaraq deyil, ruhən də daha sağlam insanlar olurlar. Və çox vaxt biz belə başa düşürük ki, idmanla məşğul olan insanlar gündəli həyatda da güc tədbiq eləməyə meyilli insanlar olurlar. Bəlkə sizlə də qarşılaşanda kimsə bu auranı o insanda hiss edirsiniz. Gəlç, idmançı deyə mən uzaq durum, birdən nəsə aramızda mübahisə düşər və s. problem yaranar deyə. Amma tam tərsinə, idmanla məşğul olan insanlar hisslərini düzgün idarə etməyi də öyrənirlər. İdmanın hansı növündə çalışırlarsa, çalışsın, heç fərqi yoxdur. Elə sual vermək istəyirəm. İdman sayəsində uğur əldə edən bir şəxs, özünüz olun, tələbələriniz olsun, fərq eləmir. İstedadlı bir insandımı, yəni xüsusi qabiliyyət tələb eləyirmi idmançı olmaq bu iş sahədə uğur qazanmaq üçün, yoxsa əzmin nəticəsi də uğur qazanmaq idman sayəsində? Deməli, mən sizi salamlayıram. Çox sağ olun ki, bizi dəvət edib verdi sizə. Deməli, mən hesab edirəm ki, qabiliyyət olmalıdır uşaqda, amma əzmkarlıq çox böyük rol oynayır. Uşaqlarda əzmkarlıq olmalıdır. Çünki o idmanla məşğul olmaqla, ya istərsiniz, yarışlarda da əzmkarlıq çox şey həll edir, belə deyərdim. Yəni, uşaqlarda o keyfiyyət olsa, lap yaxşı olar. Onu da müəllim, evdə valideyn hamısı aşılamalıdır uşaqlar bunlar. Vəhdət şəkildə, valideynin köməkli olsa, lap yaxşı olar. Köməkli şəkildə daha yaxşı olar. Çünki elə İxtisaslar var ki, musiqiçi olmaq üçün, rəssam ola bilmək üçün xüsusi istedad lazım. Fikirləşirəm ki, idman sayəsində biz nə qədər çox çalışsaq, o qədər uğur əldə edir. Təxmini bir uşaq yaxşı uğur əldə edə bilmək üçün gündəlik nə qədər çalışmalıdır? Neçə saat vaxtdan ayırmalıdır? Əvvələ salamlayıram hər bir kəsi, biz izləyən tamaşaçılarımızı və idmançılarımızı. Gündəlik minimum bir saat yarım, iki saat çalışmalıdır. Məşq saati, neçə saat, yarım, iki saat deyilir? Hə, iki saat göstərməlidir ki, fərqlənsin nədənsə, nədəsə fərqlənsin, nəsə bir yaxşı bir addım ata bilsin idman vaxtlarında. Maşallah olsun, bizim burada, buyurun. İdmançı hər zaman əgər yaxşı idmançı olmaq istəyirsə, yəni dünya çempionu, yəni başqa xarici ölkələrdə, yəni özünü təmsil etmək istəyirsə, idmançı hər zaman öz üzərində çalışmalıdır. Biz bir məşqçi olaraq, yəni idmançılarımıza, yetirmələrimizə tapışırıq ki, yəni tək elə zalda məşq eləməklə iş yetmir. Gələk idmançı öz üzərində də işləyək, evdə olan vaxtıda, səhərlər, səhər razminkasıdır, hərəkətlərdir, bunları eləyər. İkinci bir növbədə bəyəqlərim söz dediniz ki, yəni idmançı biraz daha vaşır olurlar. Ancaq bizim məqsədimiz olur ki, ağaç nə qədər bar versə, bir o qədər baş aşaq olar. Biz idmançılarımızə təlim-təlbə ilə məşğul olur ki, yəni gücünüzü ancaq ringdə, döyüşlərdə göstərəsiniz. Yəni, o demək deyir ki, idmançılar bəzən valideynlər deyir ki, idmançılar qolunda güc olur, küçədə dalaşır, haradasa dalaşır, ancaq bu elə deyil. Yəni, bu sadəcə bizim idmançımız, yəni birinci növbədə biz idmançılarımıza, tələbələrimizə növbət veririk ki, yəni siz ancaq nə qədər gücdə olsanız da, yəni özünüzdən zəyvəl qaldırmayın, biraz təlim-tərbiyəli olun. Əgər özünüzü göstərmək istəyirsə, respublika çempionatlarında, dünya çempionatlarında gözlərin, bayrağımızı qaldırın, bu bütün hər bir kəs üçün sevindiriz olar ki, siz başqa ölkələrdə bizim dövlətimizin bayrağını səsləndirsiniz. Bizim məqsədimiz olur ki, idmançılarımız həmişə təlim-tərbiyəli olsun, həmişə fiziki cəhətlər ağlar üstündə olsun, dərslərini oxusunlar, gələcəkdə dövlətimizə layiqincə özlərini tanıtsınlar. Yəni, əslində, saat yarım, iki saat bütün idman növlərinə aiddir məşq üçün, yoxsa dəyişir? Yəni, üç saat olanı var, beş saat olanı var, hamısı standart saat yarım, iki saatdir. Yox, belə bir məsələ, uşağın ilk başlama dövrü başqadır, amma profesional məşq tamam başqadır. Çünki biz ilk uşağın başlama dövründə 1 saat 35 dəqiqə uşaq məşq olur, şkola sistemidir, orada uşaq hələ idmanı öyrənir, yeni tanıyır. Amma ki, profesional hazırlıq prosesində tamam fərqlidir. Uşaq mütəmmad olaraq gündə 2 dəfə məşq etməlidir, ən aşağısı 2 saat, 2 saat yarım məşq olmalıdır ki, bu profesional yeni başlayan 1 saat yarım, 1 saat 35 dəqiqə məşq olur. Amma profesional məşq edirsə, hansısa bir yarış hazır, məsələn, biz indi qarşıda bizi taekwondo üzrə dekabr ayında Respublika birinciliyi və çempionatı gözləyir, biz ora hazırlaşırıq və ondan əlavə 2 nəfər Cədəbəcənsə idman klubunun yetirməsi Avropaya vəsqə qazanıb, inşallah taekwondo üzrə, bəli, Avropa birinciliyində iştirak edəcəklər Almanya şəhərində. Medallarına baxıram, nə qədər medallarınız var? Həsənov Süleyman 26 kiloda, Bağrova Sevir 27 kiloda bu yarışda ölkəni təmsil edəcəklər, milli komandanın təmsilində. Neçə yaş aralığındadır? 2009-cu il Sevildi, 10 yaşı var. 2011-ci il Süleymandı, 8 yaşı var. Maşallah olsun. Onlar biraz danışaq biz şagirdlərimizdən də.
Hoş gəlmisən. Necəsən? Maşallah olsun, o qədər medal sən necə əldə eləmişsən, hə? Çox sağ olsun, Beyrək müəllim vasitəsilə mən bu medalları, yəni uğurları qazandım. Özün istəyirdin idmanla məşğul olmaq, evdə dedilər. Qohum deyilsən müəllimdən, çox vaxt müəllimlər öz qohumlarını da cəlb eləyir. Aslında familiyamız eyni idi, Bağırovdur, Sevda da Bağırovadır. Aslında qohumluğumuz yoxdur ama... Qohumluq yoxdur. Yox, yox. Bəs sizin yönləndirməniz olur, yoxsa valideyn özü istəyib gətirib uşağı? Aslında başqa bir valideynin uşağı bizə məşğul olurdu. Sevilin atasının dostuydu, o yönləndirib idmanı. Amma ailəsində də qız uşaqları üçün biraz çəkinirik. Çalışıq, şahmat olar, gimnastik olar, üzgüçülük olar, amma biraz ağır idman növlərində istəmirik qız uşaqlarını görə. Bu da müsbət bir haldır. Taekwondo aslında ağır idman deyil. Yəni, təbii ki, olimpiya növü olmasıyla bağlı olimpiya növlərinin hamısı ağırdır. Amma ki, zədə baxımından həqiqətən taekwondo qoruyucular istifadə olunur. Hətta uşaqlarda maska var ki, uşaqlara zədə yetirilməsin. Bəli, yəni, hər cür qoruyucular var. Ayaqlıq, qolluq, əlcək, hər cür. Sənin neçə medalın var, onların hamısını saya bilərik. Ağırıq eləmirsən, sən nə yaxşı daşıya bilirsin. Bax, elə güclü olduğunu buradan da görürük ki, qızımızın bu qədər medalı üstündə gəzdirib daşıya bilir. Sən istəyirsən kənara qoy, ha? Yoxsa medallarını çox istəyirsən, səndən qalsın. Evdə xüsusi bir yer var sən medalların aslında. Bəli. Neçə müddətdir məşğul olursan? 1 il 5 ay. 1 il 5 ay, aferin sənə. Yaş, bəs neçə yaşdan başlamalıyıq ümumiyyətcə məşğul olmaq üçün? 5 yaşından yuxarı başlaya bilər, taekwondo idman növünə. Mikrofon sənə versəm, özün danışa biləcəksən? Salam, sabahınız xeyir. Hər vaxtın xeyir, necəsən? Yaxşıyam, siz necəsən? Maşallah olsun, sənin də bol-bol medalların var. Sən neçə ildə məşğul olursan idmanla? 2 il yarım. 2 il yarım. Neçə yaşından başlamış olur, 2011-ci il idi? 6 yaşından başlayıb, 5 yaş yarım, 6 yaşından itibaran. Səndə necə oldu? Evdə anan, atan dedi ki, gəl səni idmana yazdıraq, böyüklər məsləhət görür, yoxsa özündə həvəs var idi? Yox, bizim 1-ci sinifə gedəndə müəllim məktəbə gəlmişdi, elan atmışdı, mən də getdim. Aha, bu təbliğat məsələsi də çox önəmlidir, yeri gəlmişkən. Məktəblərdə tədbirlər keçirdirik, uşaqlarla mütəmadə olaraq məktəblərə gedirik, idmanla bağlı məlumatlar verir, kim istəyirsə idmana qatılır. Onda Süleyman həmən ərfəsi istədi, qatıldı və davam elədi. Uşağın fiziologiyasında necə təsir edir bu idman? Bu oyunun uzanması və yaxud da çəkinin artması və s. halları olurmu? Çox önəmlidir. Uşağın əslində çəkinin artmasını qoymur taekwondo. Məsələn, ağır çəkili uşaqlar var ki, gəlir bizdə öz formasını, məsələn, yaşından çox çəkisi çoxdur, məsələn, yaşından artıqdır bunun çəkisi. O öz formasını həmən ərəfəsi düzəldir, idman ərəfəsi ki, məşq edir 5 ay 1 il, yəni necə olmalısa o formaya gəlir və taekwondoda bir özəllik var ki, elastika, gimnastikadan çox istifadə olunur. Qayət edir, taekwondoda müəyyən idman növləri var ki, şərq döyüşünə aid olan idman növlərində ki, boy artımına çox xeyirdir. Çünki uşaq, belə deyək, gimnastik hərəkətdən nə qədər çox hərəkət eləsə, boya çox xeyirdir. Bunu həkimlər də deyir. Yəni, müəyyən uşaqlarımız var ki, skaliozu var. Məsələn, Süleymanın belində skaliozu var idi. Yəni, həkim birinci idmana məsləhət bilmirdi. Əslində, həkimə məsləhətləşdi və sonra gördü ki, bizim idman həqiqətən çox verildi. Bu günlərim Süleymandə skaliyoz problemi yoxdur. Yəni, bu idmanla, mütəmadə olaraq idmanla biz onu düzəltdik. Nə gözəl. Sən gündə nə qədər məşq edirsən? 4 saat. 4 saat. Çox deyil, 4 saat olur. Səhər axşam məşq olur. Yox, çoxdur. İndi məşq proqramına baxır. Aha, bəs sən üçün yorucu olmur? Dərslərini kim oxuyur, necə oxuyur? Evdə kömək eləyirlər sana. Dəqiq, bir də müəllimə zəng eləyər, ha? Əslində, həqiqətən Süleyman əlaçıdır. Həm tərbiyəli baxımdan çox seçilir uşaqlar arasında. Sevildə Süleyman da öz tərbiyələrinə. İdmançı güclü olmaq o demək deyil ki, sən nəsə kimdənsə özündən zəib olsun, güclü olsun, dalaşasan. İdman o demək deyil dalaşmaq. Genə deyilən, bəzən valideyn gətirir uşağı qoyur ki, mən uşağımı istəyirəm dalaşsın, onda mən onu qəbul eləmirəm. Dalaşsın, elə valideynlər dalaşsın. Valideyn gətirir ki, mənim uşağım üçün də döyülməsin. Mən onu qəbul edəməm uşağım. Əslində, dalaşsın deyəndə özünü müdafiə üçün yazdırıla bilər də, belə fikirlər şey. Amma orada gətirib qoymaq onun düşüncəsi var da. Mən o düşüncə ilə uşağı qəbul etmirəm. Artıq o düşüncə ilə gəlirsə düzgün deyil, deyə düşünürsünüz. Mən düşüncə qəbul etmirəm. Niyə? Bizim birinci biz uşaqlara nəyə öyrədirik? Zalda biz başında birinci bayrağı salamlayırıq, sonra özümüzü salamlayırıq. Bizim bu birinci uşaqlar bayraq sevgisinə öyrənir. Çünki Azərbaycan biz bu günlərin ən önəmlisi. Azərbaycan bayrağını ən yüksəyə qaldırmaq üçün əziyyət çəkirik. Bizim məqsədimiz, amalımız bir dənə tək budur. Yoxsa biz küçədə kimləsə dalaşmaq yoxdur. Bu, ola bir məsələ deyil və idmançı əgər güclüdürsə, daha sadə olur və onsuz bilir ki, qarşısındakı insanı bu vura bilər, döyə bilər, amma eləmir onu. Elə gözəl bir fikirlə biz fasiləyə ayrılacaq, bu da vergül qoyaq, qaydanda mütləq şəkildə fikrinizi eşidəcəyik.
Sabahın nəbziyə davam eləyir. Bugün qonaqlı qaralıyıq. Ona görə də bugün təəssüf ki, az danışacağım. Belə gözlənir. Amma təbii ki, qonaqlarımızla həm söhbət olmaq xoşdur. Onların elə uğurlarından danışacağıq. Maşallah olsun, tələbələrimiz də var. Yavaş-yavaş hər birinizi tanımağa çalışacağıq uşaqlar. Aha, indi birinci tələbələrdən mi başlayaq, yoxsa davam eləyək? Berih bəy, sizin fikriniz var idi. Fikrinizi yekunlaşdırın istəyirsiniz? Fikrim ürək altından çıxdı. Yəni, idmançıların əslində, belə deyək də, elə bir profili var ki, insanların ağlında, elə fikirləşəcək ki, idmançılar kövüd insanlardır. Gəlin, bunu etiraf edək, açıq söyləyirəm. Ona görə də bəlkə də bir çox insan xüsusilə qız uşaqlarını idman sahəsini yönləndirmək istəmir. Bayaq da siz söylədiyiniz kimi, bir çox valideyn isə çalışır ki, özünü müdafiə üçün uşaq idmanla məşğul olsun. Amma efrin əvvəlində də söylədiyimiz kimi, sadəcə qolu güclü olmur o uşağın, ruhu da güclənir. Və sizin də söylədiyiniz kimi bayrağı öpərək başlamaq, uşaqları aşılamaq gəlirsən gücünü buradan çıxdın, salondan çıxan kimi ilə hər kəsin üstündə sınamalsan deyə bir şey yoxdur. Və əslində həm bu həyəcan hissini, əsəb sinir hissini öz içlərində bastırmağı öyrənirlər o uşaqlar. Yəni, düşünülənin tam tərsinə. Məsə buna görə də heç fərq eləmir. Cinsiyyəti bölməyək idmanı. Hər kəs idmanı hər növü ilə məşğul ola bilər, əgər özünə güvənirsə. Elə deyil, Süleyman. Razılaşırsan fikrimlə. Biraz da istəyirəm bəhs eləyək bu dəstəklə bağlı ki, idmançılara olan dəstək son zamanlarda idman sahəsindən uzaq da olsam, oxuduğum qədər ilə, eşitdiyim, izlədiyim qədər ilə kifayət qədər diqqət, qayğı var, çalışırlar ki, idman sahəsindəki uğurlara dəstək olsunlar, idmançıları irəlilərə çəksinlər. Necə fikirləşirsiniz bu haqda? Siz razısınızmı? Dəstək lazımdırmı? Bir məsələni vurğulayım. İdmançının irəli getməsi üçün, bir hansısa bir yarışa qatılması üçün çox önəmlidir ki, hansısa bir təşkilat, hansısa bir qurum idmançıya dəstək olsun. Bu günlərim şükürlər olsun. Cənab Prezident idmana göstərdiyi dəstək göz qabağındadır. Çünki həqiqətən Azərbaycanda idman üçün hər şey yaradılır. Heç bir çətinlik yoxdur. Amma müəyyən şeylər var ki, məsələn, biz Respublika yarışına hazırlaşırıqsa, bizim müəyyən çatışmayan məsələ, elə valideyn var ki, imkansızlığı olur, uşağa dəstək ola bilmir. Valideyn çox önəmlidir, uşağına dəstək olsun. Çox önəmlidir. Müəyyən xərclər olur. Orada, məsələ, bizə dəstək olan Gədəbəy Qızıl Mədəni var ki, orada Reza bəy var, Fərənç bəy var ki, bizimlə mütəmmədə olaraq görüşür, bizə dəstək olur, uşaqlarımızdan maraqlanır, idmana çox həvəslidirlər. Gədəbəyin polis rəisi. Siz inansız Gədəbəy polis rəisi, biz hansısa bir hərəkəti göstərəndə, pakazinoyu göstəririk, söylədə. Gələr özü formada, bilirsiniz də, yəni formada, özü formada çıxır uşaqlarının orada hansısa bir hərəkət göstərir. Özü də idman sevər insandır. Bu günlərim onun da bizə çox böyük dəstəyi var, həqiqətən. Gəlir bizim insanlar uşaqlarımızdan maraqlanır, uşaqlara psixoloji dəstək olur. Bu çox önəmlidir. İdman üçün psixoloji dəstək tək maddiyyatdan söhbət getmir, mənəvi dəstək çox önəmlidir ki, bir idmançı özündə o gücü tapır, artıq ona olan diqqəti görür. Siz inansınız, biz məsələ, yarışdan mən özüm idmançı dövründə, mən özüm yarışda olub gələndə, adi bizə bir dənə kruşka hədiyə verirdilər. Bizim üçün o sorun, mən hələ də onu saxlayıram, əslində onun 2 maddi, 3 maddi dəyəri var. Məsələ odur ki, sən onu çəkdiyin, əziyyətin, o tərin qarşılığın da... Mənəvi dəyəri böyükdür. Mənəvi dəyəri çox böyükdür ki, mən onu ölənə qədər də saxlayacağım, çünki o mənə ötəri çox əzizdir. İdmançılar da onu ki, mən həmişə deymişəm, uşaqlarımız yarışdan gəlir, idman rəisimiz uşaqları qəbul eləyir, onlara dəstək olur, kömək olur, Gədəbəy Ərviz Cürməmmədov var idman rəisi. Bu çox önəmlidir ki, yerli qurum idmançıya dəstək olsun. Yerli qurum əgər idmançıya dəstək olmursa, o idmançılar qabağa gedə bilməyəcək, nə qədər güclü da olsa gedə bilmir. Hər hansı bir çatışma səbəblərdən qala bilir, geri qalır. Bu günlərim Gədəbəydən 2 idmançı Avropaya qatılması böyük bir həqiqətən qalibiyyətdir. Bunların qatılması qalibiyyətdir, çünki dağlıq bölgəsidir, yüksəklikdir orada və idman döyüş növləri olmayıb, yeni yaranıb, 2 il ərzində də təzə yaranıb. Amma ki, bizim idmancılar bu günlərim 2 il ərzində bu nəticəni əldə eləyiblər, bura qatıla biliblər. Bu çox böyük həqiqətən qalibiyyətdir. İnşallah mən inanıram ki, Sevil də Süleyman da həmən Avropa yarışından medalla gələcək, birinci Azərbaycanın adını, sonra Gədəbəyin adını tanıdacaq. Bu çox önəmlidir. Azərbaycanda ümumiyyətcə tək taekvonda yox, bütün idman növləri cürdə inkişaf edib həqiqətən. Yəni demək olar ki, şərq döyüş növləri, qeyri-olimpiya növləri, universal döyüş növləri üzrə 2 ay olar qərb regionu üzrə rəhbər təyin olmuşam və o idman növündən də bizim Gədəbəydə komandamız var. Taekvondan 60 nəfər heyətimiz var, onlardan 10 nəfər qızdır, 50 nəfər oğlandı və universal döyüş növündən... Say sanki çox
yəni fərq var sayda onun 50-yə kimi? Onun 50-yə, amma bu günlərin valideynlər rayon yerində sadəcə qızların məşğul olması biraz tamam başqa cürdür. Şəhər yerində valideynlər uşaqlarını rahat şəkildə qoyur. Amma rayon yerində qızları nəsə valideynlər çəkinir qoymağa. Amma əslində xanımlara idman lazımdır. Bu günlərin xanımların gələcəyi üçün, özünü müdafiə eləmək üçün əslində xanımlara da lazımdır idman növü. Yenə deyirəm, valideynlər çəkinir uşağın hansısa bir zədəsindən, amma burada zədə yoxdur. İdman növündə hər təbii ki, zədə olacaq. Mənə maraqlıdır, bax, sənə deyirlər ki, bu, sən qız uşağısan, sən niyə idmanla məşğul olursan? Heç sənə irad tutan olur? Ətrafında var sənin kimi qızlar ki, idmanla məşğul olsunlar? Heç deyirsən, qohum-əqrabadan ki, kiməsə ki, gəlin, sən də qoşul bizə. Heç elə dostların var ki, sən cəlb eləm sən idmana. Olub elə. Yəni, bir dənə onu demək istəyirəm ki, həqiqətən idmana dəstək olan hər kəsə təşəkkürümü bildirirəm. İdmançılara dəstək olan şəxslər birbaşa Cənab Prezidentin vurguladığı kimi, Cənab Prezident bizim dostumuzdur, biz onu yaxınıyıq və bizə kömək edən qurumlar da o siyasəti davam etdirir sadəcə olaraq. Budur məsələ. Bu günlərin Cədəbədə yeri gələndə polis rəisimiz idmana aid olmayan bir qurumdur. Amma o bizdən mütəmadi olaraq maraqlanması və uşaqlarımızın yarışa gedəndə uşaqları çağırıb təşəkkür eləməsi, onları hansısa bir hədiyə ilə dəyərləndirməsi çox böyük bir bizim üçün kömək. Uşaqlarınızın ruh yüksəkliyi yaradır. Çox, çox hədənədir. Uşaqlarımızın içində var ki, artıq deyək ki, mən də polis olmaq istəyirəm. Çünki rəisi görür o uşaqlarla davranışını, sadəliyini. Onlar da deyək ki, mən də deyək polis olmaq istəyirəm. Ola bilərəmmi? Mən uşaqlara o baxımdan da, məsələn, biz gəlin dövlətimizi sevək, millətimizi sevək, bu idmanı sevək. Çünki idman həqiqətən sağlam ruh olur. İdmançıda başqa düşüncə olmur, həmişə dövlətinə bağlılıq düşüncəsi olur. Sağ olun. Buyurun. Ona görə siz çalışın ki, söz alasınız da. Bu yaxda deyirəm, qabağa gəlmək. Sinəsi doludur. Dəstək həqiqətən də lazımdır. Mən birinci növbədə valideynlərə və millətlərimi bildirirəm ki, birinci növbədə yeniyetmə uşaq vaxtlarında yəni valideynlər idmançılara dəstək olur. Yəni valideynlərin dəstəyi olmasa idmançılar tanınmaz. Təbii ki, yəni respublika yarışlarına gedirik, başqa ölkə, yəni qıraq rayonlarımıza, şəhərlərimizə yarışa gedirik. Yəni bunu ilk addımlarını, yəni xırda yarışlardan başlayır uşaqlar. Həmin bu vaxtlarda yəni valideynlər bu idmançılara dəstək olur ki, yəni öz uşaqlarını, öz evlatlarını yarışlara göndərirlər və idmançılarımız da həmin xırda yarışlardan özünü tanıyır. Qaldı ki, yəni dəstəyə, əlbəttə ki, Cənab Prezidentimizin yəni idmançılara böyük dəstəyi var. İndi hal-hazırda bizim yeniyetmələrdə yəni uşaqlar, gənclər, bunlar yəni gələcəklər qabaqdadır. Yəni vüzur olsun yəni, yarışa gedəndə, buna Cənab Prezidentimizin dəstəyindən, idman nazirimizin dəstəyindən hərəkət olur. Və bildiyiniz kimi, kickbox idman növü, yəni bu illərin idmanın hər biri gözəldir. Yəni ayırmaq istəmirəm, yəni kimin hansı uşağın idmana həvəsi varsa, o idman növünə də gedir. Və bugünkü gündəm kickbox idman növü, mən özüm kickbox görürəm. Kickbox idman növü çox popüler idman növüdür və bu günlərim yeniyetmə gənclərimizin yəni həvəsi böyükdür. Və bu cümlədən yəni idmançılarımız həvəslə məşq edirlər, yəni özlərini yəni qıraq ölkələrdə tanıtsınlar və buna görə də dəstək yəni bizim Federasiyanın prezidenti Adil müəllim və Qəb bölgəsinin rəhbəri mənim məşqçi müəllimim və Məhtər Məhsil İlqar müəllim özlərinin minnətdarlığını bildirirəm ki, birinci növbədə bizi yəni bu idman növünə cəlb edib və bu günlər biz onun davamçısıyıq. Yəni istəyirik ki, öz uşaqlarımız, tələbələrimiz yəni yaxşı yolda olsunlar, yəni idmanla özlərini tanıtsınlar. Və o cümlədən Samuxan İcra başçısı Ali müəllim özlərinin minnətdarlığını bildirirəm ki, hər Bəyat Beyləq mənim dediyi kimi o bizim tədbirlərdə, yəni özü şəxsən iştirak edir tədbirlərdə, bizim rayonda keçirdiyimiz yarışlarda özü şəxsən iştirak edir və o cümlədən Asası Vodu müdürü Nəsir müəllimə öz minnətdarlığını bildirirəm ki, şəxsən mənim özümü, yəni dünya çempionatlarında tanıdan yəni Nəsir müəllim olub ki, bizi yəni qıraq ölkələr yarışa bilir, Yunanistan, Portuqaliya, İspaniya, təbii ki, buna maddi zəhət lazımdır və bu zəhətdən də sağ olsunlar ki, yəni dəstək olan insanlar, Nəsir müəllim, Samux bizim ailə günə baxan turunun rəhbərliyi, o cümlədən idman gənclər dərsi Rəşad müəllim, yəni həqiqətən və bu günlərim bizim burada idmançılarımız var, yəni çempionlarımız var. Bunların hamısı bu ilin çempion respublikalarıdır, yəni çempion respublikada olmaq, onu deyim ki, yəni çox bir çətin növdür, yəni həqiqətən yəni, bəzən qıraqdan döyüş adama hasar gəlir, ancaq elə döyülür. Bu günlərin buradakı uşaqlar yəni çempion olmaq dövdəyə 5 döyüş keçiblər. Tanıyam gəncləri? Bəli, tanıyam. Mən Şükürov Yusifi deyə bilərəm. Şükürov Yusif yəni bizim bu Azərbaycan çempion birincinin qalibidir. Yəni 5 döyüş keçirək çempion olubdur. Və onu da deyim ki, Şükürov Yusif polfinal... Yusif, saçı sənə mani olmur idman eləyəndə. Heç elə bir standart var, saç belə olmalıdır, həmin geyim falan şəkildə olmuş. Hər bir idmançının öz pohotkası var da, özünə seçib, indi o pohotkası seçibdir. Onun tərzidir. O da özü onunla fəxr edir özündə.
Ya şükür olsun bu ilan polfinalda keçenin 5 kat Respublika çempiyonu, Avropa çempiyonu durdu. Ve bu ilan yığma komandanın üzvüdür. Hal-hazırda indi dəstək olsa biz Yusif'den yani dünya çempiyonu, Avropa çempiyonu gözlüyürük. İnşallah, İnşallah. Yusif de yani özünü doğruldar həqiqətən. Neçə yaş var idi Yusif'in? 17 yaş 17. var Yusif'in. Peki mikrofon götürüp danışasan, olar? Bilmiyorum, şey götürürsün. Neçə ilə məşğul olursan Yusif idmanla? 7 il olar. Aa, ne güzel. Belə deyək də, əslində uşaq nə qədər tez başlayırsa, uğur da bir o qədər tez əldə edir. Bəli, yəni idmanımızı indi bir dəqiqə hal-hazırda bizim 5 yaşında uşaqları gətirib idmana cəlb edirlər. Yəni 5 yaşından yəni mənim hal-hazırda bəli. Məncə var idmanın yaşı kimsə üçün 15 yaşından tez olmaz, 5-dən tez olmaz və s. Yəqin ki elədir də, yəni yaş qrupuna görədir. Yaş dövrü var da, insan yəni birinci növbədə 6 yaşından başlayır bizimki postunda növbədə 6 yaşından davam edir. Yəni 4 il gecikmisən yəni. 6 yaşında idmançıya yəni təbii ki 1 saat, saat yarım belə məşqlər gedir. Ancaq yaş dövrü qalxdıqsa, yəni məşq vaxtdan saat da qalxır. Yəni bir dəqiqə hal-hazırda Yusif kimi yəni yarış hazırlaşında gündə 2 dənə məşqdən 4 saatla məşq edirlər ki, yəni bunlar çünki 17 yaşı var gənclər, gənclərin biraz hazırlığı daha da yüksək olmalıdır. 4 saat məşq edir. Bəli. Bəs məktəblə necə alınır? Hələ mənə gəlir. 10 saatdan sonra başlayır məktəb qutarı, saat 6-dan sonra bizim məşqlərimiz başlayır. 6-dan sonra əgər yarış vaxtı icazə verilir ki, yəni yığma komandanın tərkibində olanlar, onlara məktub verilir ki, bunlar yəni yığma komandanın tərkibindədir. Ona görə səhər axşam məşqlərini edirlər. Aha, bəs başqa sahə ilə məşğul olmaq istəmirsənmi? Ali təhsil müəssisəsində təhsil almaq fikrin varmı? Universitet falan hazırlıqların varmı, yoxmu? El idmançı olaraq davam eləyəcəksən. Bir də yəni idmançı olaraq davam eləyəcəksən deyəndə onsuz da ali təhsil ala bilər idmançılar da onu da söyləyək. Niyə bəs İdman Akademiyası olsun. Yəni üzr istəyirəm. Bizim üçün bu ləm cənab prezident 2 ildir, 3 ildir hal-hazırda yəni sərəncam verib ki, yəni dünya Avropa çempionları, yəni bədən tərbiyə institutunə qəbul olunur, yəni imtahansız. Yəni bu bizim idmançılarımız üçün çox sevindirici bir haldır ki, çox sevindirici haldır ki, yəni idmançılarımız bir dərəcə həqiqətən çalışırlar ki, yəni dünya Avropa çempionu olsa ki, ali mətələ daxil olsa, bədən tərbiyə ixtisasları üzrə yəni idmanlarını davam eləsinlər. Təbii ki, biz də bədən tərbiyə institutunu qurmuşuq. Bu günkü günlər Məksim müəllim işləyirik. Yəni öz ixtisasımız davam edir. İndi idmançılarımız yəni, da bizi dünya arenalarında təmsil edən insanların savadlı olması, söhbət təkcə o diplomdan getmir. O diplom heç nə demək deyil. Savadlı olması, dünya görüşlü olması, dil qabiliyyətinin yüksək olması müsbət bir halda, əsas olması lazım olan bir halda. Nəyə görə? Çünki xarici ölkədə xarici dil haqqında az çox məlumat olmalıdır ki, bizi təmsil eləsin, bizim mədəniyyətimizi aşılasın, insanlarla münasibətdə olan da o mədəniyyət, etika qaydalarına sahib olsun ki, insanlar da Azərbaycanı layiqincə yaxşı tanısınlar, yaddaşlarda yaxşı qalsın. Biz zala uşaq gələndən bir deyirik ki, yəni dərslərinizi oxuyun. Birinci növbədə dərsdir, ikinci növbədə idman. İkisi bir yerdə tamamlanmalıdır. Amma elə uşaq da var ki, yəni savad o dərəcədə deyil. Ancaq buna baxmayaraq o ki, valideyn də yönəldir ki, yəni savad oxuya bilmir. Ona görə idmanla məşğul olur. Yəni həmin idmançı da özünü idmançı kimi tanıtmaq istəyir. İndi hər bir sahədə yəni biz gənclərimiz yəni özünü tanıtmalıdır. Yəni, bu günlərimdə bizim idmançılarımız mən yəni həmişə deyirəm, oxuyan da var, olası var, oxumur. Ancaq buna baxmayaraq öz idmanında özünü tanıdır. Amma vacibdir ki, yəni oxusun, təhsil də olsun. Bu vacibdir. Bu qayğı haqqında demək istəyirdim. Deməli, mən belə fikirləşirəm ki, elə bizim cənab möhtərəm prezident İlham Əliyevin Milli Olimpiya Komitəsinin prezidenti olmağı biz idmançılar üçün böyük dəstəkdir və idmana verilən qayğıdır, diqqətdir. Biz də bayaq müəllim həmkarımın sözünə qüvvət verim. Bizim bu tələbəmiz Hüseyn Hüseyn çam üzrə dünya birinciliyinin bürüz mükafatçısıdır. Və bunun nəticəsi olaraq qeyd etdik ki, prezidentimizin fərmanı var. Əgər idmançı Avropa çempionatından ya dünya birinciliklərindən, dünya çempionatından, olimpiya oyunlarından medalla vətənə dönürsə, o imtahansız, qeyri bir şərtsiz universitetə ya bədən tərbiyə akademiyasına ya da olsun Gəncədə, Gəncə Dövlət Universitetinin bədən tərbiyə fakültəsinə öz sahələri üzrə. Bəli, qəbul olur bədən tərbiyə fakültəsinə. Bu Hüseyn Hüseyn hal-hazırda Gəncə Dövlət Universitetinin birinci kurs tələbəsidir bədən tərbiyə akademiyasına. Yəni imtahansız, qeyri bir şərtsiz qəbul olmuşum. Yəni belə bir şeylər var. Ondan başqa bizdə deməli, yaxşı güləşən, nəticəli güləşən idmançılara federasiya tərəfimizdən maaşlar verilir, təqaüdlər verilir. Daha ətraflı şəkildə, mütləq şəkildə sizdən dinləyəcəyik bu federasiyaların sizə dəstəyi ilə, qayğısı ilə bağlı. Fasiliyə keçid alırıq.
Sabah nəbzini izləyirsiniz. Fasilənin ardından biz davam edirik. Bugün uğur qazanan gənclərdən bəhs edirik, idmançılarımızdan bəhs edirik. İdman sahəsində olan maraqdan, diqqətdən danışırıq. Yer gəlmişkən siz də fikirlərinizi, təəssüratlarınızı bizimlə paylaşmaq istəyirsiniz. 022 264 1212 telefon nömrəsinə zəng eləyə bilərsiniz və yaxud da sosial şəbəkələrdən Instagram səhifəsində sabahin.nebzi yazaraq səhifəmizi həm bəyənə bilərsiniz, həm də şərhlərinizi yazıb göndərə bilərsiniz. Biz isə Hüseyn bəylə davam edirdik biz Akirəmizə. Fasilə İcazə vermədi ki, müəllim sözünü tamamlasın. İndi işləyək. Avropa birinciliklərində, Avropa çempionatlarında, dünya birinciliklərində, olimpiya oyunlarında fərqlənmiş idmançılara deməli, belə bir sərəncam var ki, fərqlənmiş idmançılar ali təhsil ocaqlarına, belə deyək, insulara, universitetlərə imtahansız, qeyri-şərtsiz qəbul olunurlar. Nümunə ki, mən Hüseynov Hüseyni görsədə bilərəm, dünya birinciliyinin birinci mükafatçısıdır. Özlə birinci medal uğrunda bəli, erməni idmançısı məğlub etmişdi. Çox gərgin keçən bir görüşdə. Bəli. Deməli, ondan əlavə fərqlənən idmançılara, nəticəli idmançılara bizim federasiyada, mən biləm başqa federasiyalarda deyil olmalıdır. İdmançılara maaşlara kəsilir, təqaüdlər olur. Yaxşı güləşən idmançılar, bilirsiniz ki, cənab prezidentimizin sərəncamını evlə təmin olunurlar, avtomobillə təmin olunurlar. Yəni, istənilən səviyyədə simulu var idmanla məşğul olmağa. Ondan sonra bizim özümüzdən, bizim Cudo Federasiyasında deməli 2015-ci ildən bəri köklü dəyişiklər olmuşdur. Cənab Rövnək Abdullayevdir bizim federasiyanın prezidenti. İdmana, Cudoya şəxsin çox böyük qayğı var. Bizim yarışda yollananda ezamiyyə xərclərimizi, yəni yataq, qalmaq, iştirak, yemək pulları, hamısı yəni ödənilməsi, uşaqların böyük bir saraylarda, böyük bir komplekslərdə yarışların təşkil olunması, hamısı yüksək bir səviyyədə də təşkil olunur. Elə buradan fürsətdən istifadə edib bir şey də qeyd eləmək istəyərdim ki, Gəncə şəhərində də bizim idmana böyük bir qayğı var. Bizdə olan bir məlumat var ki, deməli bizdə Gəncədə bildiyiniz kimi nə Sovetlər dönəmində, nə də indiki dönəmimizdə Gəncə şəhərində böyük bir idman sarayı olmamışdır. Amma indi hörmətli prezidentimizin elə şəxsi təşəbbüsü ilə böyük bir saray tikilir. Heydərov mərkəzinin üzbörünə böyük bir idman sarayı tikilir. Çox böyükdür. Yəni o saray 2022-ci ildə tikilib təhvil verilməlidir. Böyük bir yarışlar orada keçirilə bilər. Dünya çempionatları, Avropa çempionatları, yəni böyük miqyaslı yarışlar keçirilə bilər. Və həmən o sarayın nəzdində bəzi idman növləri üçün zallar da tikiləcək, belə deyək, şəraitlər yaradılacaq. Şahmat üçün, boks üçün, güləş üçün. Biz cüda olaraq, cüda ailəsi olaraq, cüda olaraq mən belə bir xahişlə müraciət etmək istəyərdim ki, orada bir cüda üçün də bir zal, bir şərait yaratsınlar, bizim cüdoçular burada məşğul olsunlar, mərkəz kimi belə bir şey olsun. Yəni, başqa idman növləri olduğu kimi cüdomuz da orada olsa lap yaxşı olardı. İnşallah. Bəli, bəli. Ümid edirik ki, o da idmançılara daha İnşallah. Da stimul verəcək. İnşallah. Bəli, stimul, şərait. Uğurlarınız daha da bol. Bəli, əgər şərait yaxşıdırsa, bəli. Təbii ki, tələbə sayında bəli, istədiyiniz bəli. Qədər artsa da qəbul edə biləcəksiniz. Tədris daha yaxşı bir səviyyədə olacaq. Elə valideynlərin özünə də stimul verə yeri gəlmişkən bu irəliləmələr, bu dəstək. Mən də karate idman növündən danışa bilərəm. Cənab prezidentimiz Milli Olimpiya Komitəsinə rəhbərlik edəndən sonra karatedə başqa idmanlarda olduğu kimi karatedə də yüksəliş oldu. Ona sübut gətirə bilərik ki, Avropa oyunları, 2015-ci ildə Avropa oyunları, İslam oyunları karate ora salındı. Ondan sonra karate olimpiya idman növü kimi qəbul olundu, olimpiyadaya düşdü. Və bu gün də federasiyamız tərəfindən güclü, böyük işlər gedir ki, güclü idmançılar, olimpiyadaya lisenziyalı idmançıların sayı daha da çox olsun. Və bir şey də onu qeyd etmək istəyirəm ki, bizim bir üç idmançımız var. Çox da idmançı, prosto bu üç idmançımızı gətirmişik. Hərsiz sabahlarım Azərbaycan çempionatına biz də yola düşürük. Allah qoysa ha. Burada bir neçə nəfər uşaq bizdə Azərbaycan çempionatında bizdə 12-13 yaşdan başlayır. Bir nümunə üçün 3 nəfər, 4 nəfər gətirmişik bura. İndi qarşıdakı vaxtlarda onları da təqdim edərik. Yəni bir sözlə onu deyim ki, dövlət çox böyük qayğı göstərir idmana. Əsas da başqa idmanlar olduğu kimi, yəni karate birinci olimpiyada olimpiyadaya 2020-ci ildə düşəcək deyən daha da sürətli işlər gedir, daha da böyük. Bir də yerli qurumlar da Gəncə şəhərində, misal üçün Gənclər İdman İdarəsinin çox böyük
əziyyət çəkir, zəhmət çəkir bizdən ötəri, icra hakimiyyəti, bunlar hamısı böyük işlər görür, yerli qurumlar olaraq, federasiyadan əlavə. Mən də özlərinin təşəkkürünü bildirirəm bizə dəstək olan hər bir kəsə. Yəni, istər federasiya rəhbərliyinə, istər şəhər icra hakimiyyətinə, Gənclər İdman İdarəsinə və Nazirliyə öz təşəkkürümü bildirirəm. Tanıyaq mı biz gənclərimizi, görək hansı, neçə yaşından başlayır, nə söyləmək istəyir? Yusuf da bayaqdan mikrofon, amma danışmaq istəmir. Deyir, boğazım ağrıyır. Yaxşı, səs olmayan müğənnilər kimi danışır da Yusuf. Deyə bilərsiniz? Toz ayətlərdən çıxış eləm. Böyüklərdən də başlayır. Otur danışırlar, yəni sən bir danışırlar, yoxdur. Sağ ol, Yusuf. Sən elə əsas od ki, bizim bayrağımızı zirvələrdə dalğalandır. Bu, bizim üçün elə sənin danışmağın kimidir. Çox sağ ol. Az danışır, çox iş olur da. Bəli, əsas odur. Uşaq vaxtlarından başladım, mən bayılacaq. Bu şaşıma, Elman yanında məşqələməyə. Sonra kiçik nailiyyətlə yavaş-yavaş böyüyə doğru Respublika çempionatı olmuşam 2 dəfə. O saçın kesmək fikrini yox. Rəqibini yaxşı görürsən də o saçına. Kask taxır olmaz. Heç bir problem yaratdı. Hə, onsuz da... Kaska taxır. Yaxşı, sən kaskanın bir təhəri. Olur, uşaqların təqdimi də, yəni bilən şey kimlərdir, nədir? Yəni bilən Şükürov Yusif, Kibrat Respublika çempionudur. Şükürov Yusif elə yaxud sədir, düzdür. İdman sən çox vaxt danışmağa meyillənmir, ancaq... Şükürov Yusif deyir, Şərifov Veyşət bizim Şükürov Respublika çempionumuzdur. Bu ilin... Arxada bir uşaq qalb, biz onu görmür, ben narahat onu görür. Şərifov Veyşət, yəni bizim Müşqat Respublika çempionudur. Əliyev Ruslan, yəni bizim çempionudur. Çox da danışlama. Heç özü bir salam edin. Salam, sabahınız xeyir olsun. Sağ ol. Xatır, mən dəyin verim, salam edirəm. 7 ildir məşq edirəm, 8 yaşımla. Kiçik nailiyyətlərdən başlayaraq, böyük nailiyyətlərə gedərək, 3 qat Azərbaycan çempion olmuşam. Uğurlar, aferin sənə. Özün istəmsən, yoxsa bax evdən təkid ediblər ki, bu olsa eləmir. Özün istəmsən. Bəs uşaqlarda bu çəki ilə bağlı hər hansı bir qayda varmı ki, filan çəkidə olmalı, filan yaşda? Bəli, bizdə hər yaş qrupunun öz çəkisi var. Yəni, bizdə 2 yaş qrupunda vuruşa bilər idmanlarımız. 8-9 yaş, 9-10 yaş, belə. Yəni, hər çəkində öz çəkisi var. Yəni, çəkilər 3 tür şeydir. 33, 36, 39, 42. Yəni, hələsi öz çəkisinin çempionlarıdır. Yəni, öz yaş qruplarının öz çəkisinin çempionlarıdır. Yəni, bütün idman növlərdə çəki var. Yəni, yaşla baraba çəki də var. Yəni, bizim idmanlarımız Şərifov Veyşət 42 kiloda, yəni, bu illərin 42 kiloda yəni çempion respublik olub. Keçən il 39 kiloda çempion respublik olub. Ondan qabaq 2 il davam elədi, 39-un yəni 2 il bir nömrəsi oldu. Və bu illərin qabaqın resi qalxdığı üçün, yəni çəkisi qalxdığı üçün bu illərin 42 kiloda yəni Elşədə vuruşduq. Şükür olsun, Elşəd yəni 42 kiloda da sözünü dedi, yəni Azərbaycan birincinin qalibi oldu. Təbrik edirik, uğurların bol olsun. Sağ ol. Özünə maraqla gəlir yarışmalara qatılmaq? Maraqla gəlir. Daha çox qatıldıqca istəsən daha çox yarışmaya, daha çox... Olur mu sizə gəlir tələbələr deyirlər ki, məli, mən nə vaxt yarışa çıxardacaqsan? Yəqin ki, orada uşaqlarda o həvəs. Bəli, yarışa çıxdıqca daha çox belə ruh yüksəkdir. Açıqa deyim, uşaqlarda o qədər həvəs var ki, uşaq bir ay məşq edir, demək yarışa çıxın, mən yarışa çıxın. Başa sala bilmirsiniz ki, uşağa ki, yəni sən elə tezdir, bir gözlə elə də deyək ki, vuruşum, mən də vuruşum. Ancaq bizim birinci növbədə məqsədimiz uşaqlara gələndə odur ki, yəni hal-hazırda uşaqlara deyirik ki, yəni yarışa hamı çıxa bilər. Sadəcə, yəni bütün idmançılar çıxa bilər. Sadəcə birinci növbədə yəni çıxıb biri var uduzasan, biri var çempion olasan, birinci növbədə qabağına məqsəd qoymaq lazım ki, yəni çempion olmaq. Təbii ki, yəni iki idmançının biri uduzmalıdır, yəni idmançı uduzmağı da bacarmalıdır yerə gələndə, amma qabağına məqsəd qoymalıdır ki, qabağına məqsəd qoymalıdır ki, yəni bu səfər uduzmuşam, gələn səfər yəni mən özümü doğruldum, çempion olum. Yəni şükürlər olsun ki, Elşəddə yəni gələndən çox böyük ruh yüksəkliyi var, yəni döyüşə ruh yüksəkliyi var. Elşəd heçsəfə uduzmuyubdur. Olmuyub. Olmuyubdur. Yəni, Elşad həmişə yəni, qalib gəlir və bugünkünün həm də qabağına məqsəd qoyur. Elşad hətta özündən zalda böyüklərlə də yəni, döyüşməyə hazırlaşır ki, yəni, çəkisində 5 kilo onun köfəyə gəlir, yəni, Elşad yenə də deyir döyüşmək istəyirəm. O da onu göstərir ki, Elşadın yəni, böyük idmana həvəsi var. Özünə inanlıdır. Özünə inanlıdır. Yəni, biz Elşaddan Dünya Avropa çempionu gözləyir, həqiqətən. Yəni, 3 il dalbadan Respublikanın bir nömrəsi olmaq, yəni, bu hər idmançıya qismət olmuş. Şükür olsun ki, bizim burada Elə idmançılarımızda həqiqətən də 3 dəfə Respublika çempionu alıblar. Yəni, kickbox idman növü biraz ağır idman növüdür, döyüş növüdür. İdmanın təbii ki, hamısı hasad deyil, hamısı ağırdır. Ancaq buna baxmayaraq, hər öz idmanını seçir və o idmanı da çalışır ki, yəni çempion olsun. Yəni, Elşad şükürlər olsun ki, indi bu illərim Elşad gələn 2020-ci ildə biz Elşad Avropa çempionu yığma komandanın tərkibinə düşübdür. İnşallah Elşad Avropada öz sözünü deyəcəkdir, biz inanırıq ki, öz sözünü deyəcəkdir.
başka işlerinin de sözü varsa yani desin. Yoksa olumsuz varsa biz təqdim edək. Sözüm var işte deyir. Xeyr. Sən de uğurlar arzuluyuruq Elşad. Daim səsin zirvələrdən gəlsin. Orada bizim bir yoldaşımız var. Bax mən bayaqdan görmüş, bilmirəm ki orada bizim... Əliyev Ruslan da bizim... Dostumuza ötürək sözü. Ver görək mikrofonu. Əliyev Ruslan da yani avam edir. Ay Allah ne geçek saç stilleri var bu uşaqların. Əliyev Ruslan bu illərim yani Respublikada 3-cü yerə çıxdı. Yani buna baxmayaraq yani mən Ruslan özünə dedim. Gəl Ruslan yani... Yani Respublikada yer tutmaq, yani bunun hamısının aliyyatıdır. Ancak qabağına məqsəd koyu gələnlərim yaxşı hazırlayış, yani Respublika çempionu olub. İndi Ruslan da qabağında bizə söz verir ki, yani bu illərim çempionu Respublikada gəlir. İndi qalan gelir, qalan Ruslanın... Tənbəllik Ruslan, mən elə başa düşürəm. Yani, tənbəllik eləyir Ruslan? Yox, tənbəllik eləmir. Sadece idmanda, idmanda olur. Bir de sən xali hesabı ucuzdur idmançı. Yani indi bir az çatışmayan yani cəhətlər olur. Onları da biz məşqçilər, yani görürük və məşqlərdə deyirik ki, bu şeylər sənə çatışmır. Ona görə də o çatışmayan cəhətlərin üzərində işləyirik ki, yəni bu özünü doğrusun. İndi Ruslan da burada verdikdən sözünü desin görək. Yarışa hazırlaşanda səhər axşam məşqlərimiz olur. Onda məktəbə getmirsən, azad olsan məktəbdən. Bəli, məktəbdən biraz azad olum. Amma belə məşqlərimiz 6-dan 8-ə 2 saat məşqimizdə məşq eləyirəm. Həyəcan olursan belə yarışmadan əvvəl? Hərdən hə olur, biraz olur yarışdan qabaq. Amma yarışa gedəndə yox. Yarış başlandı yox, necə belə bir fikir var ki, həyəcan uğuru yarıya indir. Ona görə də həyəcanlanma, özünə güvən, müəlliminə güvən. Hər bir idmançı da həyəcan olur. Yəni həyəcan olmayan idmançı, yəni o idmançı deyil. İdmançı da hər bir sadəcə, amma həyəcan yarışa çıxana kimi həyəcan olur. Yarışa girəndən sonra həyəcan əgər tamamilə uzaqlaşırsa, yəni bu demək olar ki, yəni hər bir idmançı da var. Ancaq yarışa döyüşə çıxan vaxtı, yəni həyəcan gedirsə, demək o idmançıdan nəsə gözləmək olar. Yox, elə idmançı var ki, döyüşə girir, üzr istəyən müəllim özü. Döyüşə girəndə də həyəcandan gedir. Həmin idmançı uda bilməzdi. Döyüşə qələbə həzimlə girmək, döyüşün yarısını udmaq deməkdir. Döyüşə qorxa-qorxa getmək, döyüşün yarısını uduzmaq deməkdir. Ona görə biz həmişə uşaqlarımıza deyirik ki, yəni döyüşə girəndə qələbə həzimlə girmək lazımdır. Əgər qələbə həzimlə girdinizsə döyüşə, döyüşün yarısını udursunuz, qalan şey də sizin özünüz arasındır. Olarmı bir də mən bir şey deyim. Yəni bir də idmançı o deməkdir ki, bir il məşq eləyibsən, çıxıb hansısa bir yarış uda bilərsən. Mən 3 il Respublikada kişilər arasında uduzmuşam. 3 il ardıcıllıqla və hər 3 ildə il uduzan ili. Bu günlərimi uduzmuşam və gəlmişəm səhər saat gecədəndən 5-də durub məşq eləmişəm, gələn il üçün hazırlaşmışam. İnsanda məqsəd olandan sonra. Bir də həqiqətən olimpiya növlərində biraz daha hər şey fərqli olur, nə də fərqli olur. Çünki olimpiya növlərində konkret olaraq oturmuş idmançılar var və bizdə tək Azərbaycan idmançısı yox, legioner olan idmançılar da var ki, mənim özüm taekwondo milliyin üzvüydüm, hal-hazırda da üzvüyəm, axırıncı ilin Respublika ikincisi olmuşam. Milad Hərçəkanı var, İran ölkəsinə aid olan idmançıdır, amma Azərbaycanın adını təmsil edir, legioner olaraq Azərbaycanın təmsil edir hal-hazırda. Məsələ odur ki, sən bu günlərin 5 dəfə də uduza bilərsən, 10 dəfə də. Əgər sən birinci günə gəlib qalib olsan, sənin gələcəyin olsa olmayacaq o qədər. Sən çünki özünə o qədər əmin olsan ki, hətta bəzən mən öz tələbələrimdə elə eləyirəm ki, uşaq məsələsi bəzi finallarda udursun. Önəmsiz yarışda, çox böyük bir yarış deyil. Orada udursun ki, böyük yarışda qalib gəlmək üçün daha əziyyət çəksin. Müəllimlik sirləri ilə bağlı fasilənin ardınca danışacaq, diqqətiniz bizdə olsun. Efirimiz davam eləyir. Bugün qonaqlarımız maşallah olsun. Çox da biz də çalışırıq hər birinə söz verək. Xüsusilə tələbələrimiz necə başlayıblar, həvəsləri necədir, iş necə gedir. Bizim üçün maraqlıdır. Ona görə də elə tələbələrimizi təqdim eləməyə davam eləyik. Onlardan başlayaq. Axırıncı dəfə Elşaddaydı. Elşad düz deyirəm də adını. Ruslan. Özümdən ad qoymuşam sənə görsən. Ruslan. Hə, Ruslan. Sən danışmadın heç. Danış. 4 ilə yaxın 4 il yarımdır ki, bu kickbox idman növüyle məşğulam. Bütün nailiyyətlərimi öz məşqçim Elnur Salmov borçlayam. Çox sağ olsun ki, bizim üstümüzdə çox böyük əməyi var. Və biz müəllimimizin sayəsində dəfələrlə turnirləri və respublika çempionlarımız var. Biz çox borçluyuq öz müəllimimizə, sağ olsun. Heç olur belə idmandan çıxırsan, kimdənsə belə sözün çəp gəlir də, döyürsən uşaqları. Yox, sağ olsun. Yəni, müəllim yoxdur, sən bir də. Biz indi idmanımızı haradasa küçə davasına zadda göstərmək üçün getmirik. Bizim öz uğurlarımızı yarışda göstəririk, öz gücümüzü. Aferin, sən neçə yaşın var idi? 14. Sən elə öz zəkanla da çox irəli gedəcəksən. Sırıslan, sənə uğurlar arzulayıram. Çox sağ ol. Aferin sənə.
Müəllimlər, özünüz təqdim edirsiniz də, müəllimlər, siz tələbələriniz özünüz təqdim edin, biz də söz verək. Ustad, çox sağ ol, təşəkkür edirik. Bir də qutadır. Qızılır da Akşehir, o da bu ilin Sempo Respublikasıdır, o da 3 ildir, yəni Sempo Respublikadır, biz Sempo birincinin qalibidir. Bu illərin, yəni bizim Qızılır da Akşehir, yəni 5 döyüş keçdi, hal-hazırda 5 döyüşünün qalib, 5 döyüşümüzə də qalib oldu və hal-hazırda finalda yəni bizim klubumuzun idmançı qarşı-qarşıya gəldi. Maşallah, Həsən... idmançılarımızın hamısında saçı forması nə qəşəkdir, elə mənim diqqətimi saçları çəkir. Ələkbirov Həsənlə Rızılırda Akşin finalda bir döyüşdə, yəni biz yəni çıxıb bir vestəki idmançı bıraxmışdıq. Yəni hər ikisi 4 döyüş udaraq, axıda finalda bir-birlərlə qarşılaşdı. Yəni çox final döyüşü çox mübarizəli döyüş getdi. Yəni Rızılırda Akşin... Finalda ikisi də sizin tələbəniz idi. Bəli, finalda. Rızılırda Akşin yəni çempion oldu, Ələkbirov Həsən... Ələkbirov Həsəndə yəni ikinci yerə çıxdı, ancaq mən bundan ikisini də çempion görürəm, çünki ikisi də öz tələbəmdir, öz yetirməmdir. Amma bir müəllim kimi bilirdiniz də, yəqin ki, finalda iki tələbənizdə qalanda kim qalib olacaq? Belə bir fikir var idi, yoxsa yanıldınız? Çünki ikisi də mübarizəli idmançılardır, yəni həqiqətən özləri üzərində çalışan idmançılardır. Yəni bu yarış elə bir şeydir ki, bundan ancaq döyüş göstərir, yəni düzdür. Hələsi, yəni zalda məsələn döyüşən vaxtı bir gün məsələn Həsən odurdu, bir gün Akşin odurdu. Ancaq qaldı ki, mən onların ikisini də yarışda dedim ki, yəni bu döyüşdür. Yəni siz qardaşsınız, biz şəxsən zala gələn uşaqların hamısı deyişik. Yəni bura fərqi yoxdur, kim haradan gəlir, hansı tərəfdən gəlir. Əgər biz zalda məşq etsək, hamımız bir-birimizdən qardaşsınız, böyük qardaş, balaca qardaş. Bu bizim yəni idmançıda olan yəni mehribançılıqdır. Və bu cümlədən Ələkbirov Həsənlə Rızılırda Akşin yəni finalda döyüşdülər. Xal hesabı olaraq Rızılırda Akşin çempion oldu, Ələkbirov Həsən ikinci yerə çıxdı. Ancaq mən hər ikisini də çempion görürəm, çünki ya 4 döyüş udu yəni finala gəlmək, ikisi də öz klubumuzun idmançısı. Ya bunların ikisini də təbrik edirəm. Əslində, sonda elə finalda da sizin tələbələrinizin qalmağı da bir uğurdur. Bəli, bəli. Ki, öz tələbələriniz içərisindən qalıb finalda yarışmacılar. Bu öndə özləri sözüm var, danışaq ki, deyil. İlk öncə salam. Şeyin, işin aliyyətdən şəhər birinci, rayon birinci olmuşdu. 10 yaşımdan məşq edirəm. Neçə yaşın var idin sənin? 15. 15, 5 ildə artıq məşq edirsən. İş böyük nailiyyətimi 7 ay məşq edəndə Azərbaycan ikincisi olub qazanmışdım. Yəni ondan sonra daha böyük nailiyyətləri müəllimin sayəsində qazandım. Yəni ona görə də müəllimin öz təşəkkürümü bildirirəm. Akşinin boyu yaşına görə uzundurmu, mənim elə gəlir. Hündür uşaqdır, maşallah. Maşallah, yaxşı. İdmanla əlaqəsi var ya onun. Kickboksçuların biraz uzun olmağı daha da önəmlidir. Yəni kickboksçuların əli ayağı uzun olanda daha döyüşdür. Onun üçün döyüş növüdür. Biz belə deyəndə, genetik olaraq boyu bəstə olan uşaqlar gələndə necə? Onlardan da olur. İndi Şükürov Yusifin boyu balacadır. Ancaq boyu balaca qabağındakı rəqibləri özündən çox uzun olurdu. Həqiqətən, ona baxmayaraq Şükürov Yusif yəni çempion oldu. Yəni elə bir idman sahibdir ki, yəni özündən boyda da uzun idi. Hətta yəni keçən il Avropa çempionu da ona baxmayaraq yəni gödəkliyə baxmır. Əsas odur ki, ürək olsun. Yəni idmanın hər birində ürək lazımdır. Yəni ürəyi olmayan idmançı, yəni idmançı ola bilməz. Yəni düzdür, qabiliyyətli ola bilər. Peki mikrofonu ötürək yoldaşımız, əgər sözün yoxdursa da, Akşinə yoldaşımız öz təəssüratını paylaşsın. Salam. Ələkbirov Həsən, 11 yaşımdan məşq edirəm, 5 ildir. Nailiyyətlərim var. Sənə görə bax, idmanın müsbət tərəfləri nələrdir? Niyə sənin kimi gənclər idmanla məşğul olmalıdırlar? Tövsiyə eləyirsən ümumiyyətcə? Bəli. Niyə? İdman sağlamlıqdır. Sağlamlıqdır. Bəs səndə olurmu ki, qolunun gücünü belə kənarda sınaqdan keçirsən? Bəs səmiyyətinizi inandırıq da biz sizin. Elədir, dəqiq elədir. Sən uğurlar arzuluyuruq, təşəkkür edirik. O da bu ilin çempion etdirici. Edir, müəllim, maşallah olsun, hamısı sizin tələbələrinizdir, yoxsa siz ümumi mərkəzdə təqsir? Yox, müəllim, mənim tələbələrim var. Mən sadəcə seçim edə bilmədim, yəni, çünki yəni, buradakı olanlar bu ilin çempion respublikalarıdır. Yəni, hazırda verilişə çağırında da yəni, uşaqlar keçir. Yəni, bu il uğur qazanmış bu ölkələrdir, bəli, bu ölkələr gətirmiş. Yəni, keçən ilin çempionlar da var, onlar zallardan gəlmirlər bura. Ancaq mən uşaqlarda seçim edə bilmədim, ona görə də yəni, bu illərin bizim 10 idmançımız yəni, çempion respublika birinci ilin qalibi olublar bu illərim. Yəni, Məmmədov Raulu deyə bilərəm. Raul 3 ildir, yəni çempion respublikadır. Bu illərim həm Muaytayda, Muaytay bildiyiniz kimi həm ağır idmanda. Bu birinci, yəni respublika birinci kickboksdan çempion oldu. 3 aydan sonra Muaytaydan yəni çempion respublikaya birinciyinə getdi. Yəni orada da çempion oldu. Yəni Məmmədov Raulu onu deyə bilərəm ki, çox ürədəli bir uşaqdır. Yəni bunun yolu çox uzaqdır. Bizim Samux və Lüksemburq kəndindən yəni bu Gəncədə gəlib məşğul olur. Bunun yəni yolu gəlişi bir saat gəlməyə, bir saat getməyə. Ancaq buna baxmayaraq Raul məşqlərindən qalmır. Yəni çox ruh yüksəkliyinə məşqlərinə gəlir. Və onun da bəhrəsini görür ki, Raul bu illərin yəni
Adımızdan birincinin qalibi oldu. Ne güzel. Eşitək səmir ha. Avaz da salamlayıram məkəsi. Çox təşəkkür edirəm ki, bizi burada dəvət elədiniz. Mən Məhməd Oral, 5 ildir idmanla məşğul olam. Əvvəlcə kiçik yarışlardan başladım, sonra daha böyük uğurlara nail oldum. Yəni bu uğurlarıma görə müəllim Elnur Salavova təşəkkür edirəm. Yəni üzərimizdə çox böyük əziyyəti var. Allah onu canını sağ eləsin. Amin, amin. Mənə geçə, şaxan hamısı belə danışsa nə var ki? Oral, səndə həvəs necə yarandı? Ailədə var mı idmanla məşğul olan? Xeyr. Yoxsa özün istədin ki, məşğul olasan? Müsbət tərəfləri nədir bəs idmanın? İdmanla məşğul olmaq əvvəlcə zərərli vərdişlərdən uzaq olursan. İkinci növbədə ki, sağlamlıqdır idman. Zərərli vərdişlərdən uzaq olduqca idmanla məşğul olmaq. Sağlam həyat tərzi də keçirirsən, elə deyil. Çox sağ ol, təşəkkür edirik sənə. Uğurlarım bol olsun. Çox sağ ol. Səsin daim zirvələrdən gəlsin. Məmmədov Məsim, o da bizim Samux rayonundan gəlir. Məmmədov Məsim də bu gün... Daha bir gözəl saç stylingi olan idmançımız. Azərbaycan birincinin qalibidir o da. Yəni, aferin. Buyurməsin, sözünü deyin. Nədən yəni, razısam idmanından? Həlam. 9 yaşımdan məşğul olmuşam. İndi hal-hazırda 11 yaşım var. Öncə kiçik nailiyyətlərdən başlayıb, böyük nailiyyətlərə gəlmişəm. Bax, müəllimin deyirdi ki, özüm istəyirəm ki, kiçik idmanlar olanda uduzsunlar. Səndə olubmu məğlub olduğun? Hələ ki, bir dəfə olub. Bir dəfə məğlub olmuşsan. Necə hiss idi? Bax, qalib gəlmək daha yaxşıdır, elə deyil. Ağlamamışdın ki sən? Xeyr. Müəllim səni necə təsəlli eləyirdi bəs? Yaxşı. Yaxşı. Nə deyib təsəlli eləyirdi? Qışqınmırdı ki, sən niyə məğlub oldun, sən qalib olmalıydın deyil. Gələn səfər udarsan. Müəllimin özü istəməyib, sən qalib olasın. Onu da bilirsən də, bayaqlar özü deyirdi müəllimin ki, qoymuraq. Müəllimin istəyir, yox, bayaqlar. Eşitmədin müəllimini? Müəllimin özü bax buradaca dedi ki, mən özüm elə yarışlar olur ki, qoymuram uşaqlar qalib olsun ki, çox belə özlərindən razılıq olmasın, əziyyət çəkib məşq eləsinlər. Üstündə... Müəllimlə aran... Hə? Yox, o sən müəllimin deyilmiş. Yaxşı, sən müəllimin istəyir ki, qazanasın. Sən özünün fərasətsizliyindən udursan, niyə udursan? Təbii ki, zarafat eləyirəm. Uğurlar arzulayıq sənə, razı sözün var? Yoxdur. Çox sağ ol, təşəkkür eləyirəm. Vəli Vatin, kickboxdan bu illərim İkinci ilə çıxdı, adam Maytaydan çempion respublika oldu, yəni arada yəni bizim... Misal üçün, Raul 2 ildir məşğul olur, artıq nailiyyətlər var. Yox, Məsim 2 ildir məşğul olur, Raul Məsim 2 ildir məşğul olur. Axırıncı səbəb kimdən danışdın? Məsim, Məsim, Məmmədov Məsim. Raul əvvəlində şeydir. 2 ildir məşğul olur, ancaq... 2 il az müddət deyilmi əslində? Yəni, 2 il az müddətdir, ancaq idmancı qabağına məqsəd qoyanda, yəni, deyirsən, elə bir idmancımız gəlir ki, 3 ayın içində də çempion ola bilir. Yəni, o özü idmancının özünün çəkdiyi əziyyətdən bəhrələnir. Yəni, yarışmaya çıxarmaqdan ötürü müddət yoxdur ki, mən 3 ay, 5 ay sonra çıxacaq. Bizdə birinci növbədə Respublika birinciliyinə çıxmaqda ötəri şəhər çempionatı keçirir. Şəhər çempionatını udan idmancılar Respublikaya vəsiqə qazanır və o cümlədən bizim İdmançılarımız şəhər çempionu olandan sonra Respublika vəsiqə qazanıb ki, Respublika yarışında işləyib. O da göstərir ki, şəhər çempionda çempion olduğu üçün Respublika birinciliyinə vəsiqə qazanıb və həmin yarışda da Məsim gedir çempion adına layiq görüldü. Ayrıca bizim kickbox idman növündə xarici ölkəyə yarışa gedəndə, dünya Avropa çempionata gedəndə birinci növbədə Respublika yarışına vuruşmaq lazımdır. Respublika yarışının qalibi olmayan idmançı xarici yarışa çıxa bilməz. Çünki ona görə də seçim xarakteri olur ki, Respublika turniri birinciliyi, Respublika çempionatının udandan sonra yığma komandanın tərkibində məşğul olur, başqa Avropa, dünya çempionatı vəsiqə qazanır. Ona görə də bir dəqiqə idmançılarımız hamısı çox əzmkarlıqla məşq edirlər ki, birinci növbədə Respublika çempionu olsunlar, ondan sonra Avropa, dünya çempionatı vəsiqə qazansınlar. Bəli, Vatin də bu illərim bizim Respublikadan kickboxdan ikinci yerə çıxıb, Maytaydan da çempion olubdur. Təəssüratlarını bizimlə bəlkə paylaşırsan? İlk öncə hamınızı salamlayıram. Salam. Mən kiçik nailiyyətlərlə, böyük nailiyyətlərlə getdim. 2 ildir məşq edirəm. 9 yaşımdan məşq edirəm. Ailədə var mıydı bana məşğul olan? Atam idi. Atan məşğul olan. Atası da bizdən məşğul olubdur. Yəni, atası da bizim biz alımızda məşğul olubdur. Yəni, ona baxmayaraq, özü idmana dayandırdı, amma bugünkü nəm evladı idmanla məşğul olur. Və onu da qeyd edə bilərəm ki, bizim bu illərin 10 idmançımız çempion olub, Respublika çempion olub və o cümlədən bizim Əliyev Elxan
bizim verilişlerde çok olubdu. Yani Aliyev İlxan yani 6 yaşında yanımda məşq edib. Bu gün 25 yaşı var yani İlxanın. Yani 71 yılın bir nömrəsidir. Peşəkar döyüşçümüzdür. Yani bizim klubumuzun en tutulu idmançısıdır. Hal-hazırda dünya Avropa çempionudur. Mən fərq deyirəm ki, yani bizim benim özüm yani 10 yaşında idmanla məşğul olaram. 11 dəfə dünya çempionu olmuşam. 2 dəfə erməni idmançısı olmuşam. Və bu cümlədən həm idmançı kimi yani özümlə fəxr edirəm. Və bu cümlədən tələbələrimlə fəxr edirəm ki, tələbələrim mənim yolumu davam edirlər. Dünya Avropa çempionunda iştirak edirlər və görsülər nəticələr əldə edirlər. O cümlədən klubumuzun 2 idmançısı, yəni mənim tələbələrim dünya çempionları bu gün mənim yolumu davam edirlər. Məşqçi, müəllim işləyirlər. Və onunla da demək olar ki, bizim yəni 200-ə yaxın idmançımız yəni klubda fəaliyyət göstərir. Bunun özdə yani bu idmançıların nailiyyətləri yani yeniyetmə gənclərimizi yani idmana cəlb eləməyi bu da bizdə ötəri çox fərq edir ki idmançılarımız pis vərdişlərdən uzaq olurlar yani zallarda öz vaxtlarını keçirirlər və sağlam düşüncəli olurlar və hər bir idmançıya da uğurlar arz edirəm yani yenə də vaxtda yani tələbələriniz yekunlaşdı. Bəli, bizim tələbələrimiz yoxdur. Müəllim bəhsən bursun... danışmır, müəllimin də tanıyaq, həqiqətən müəllimin də vurur. Karate idmanından çox sağ ol, əzizim, zalımızın, klubumuzun, bizim klub çox böyük klubdur. Respublikanın haradasa 300-ə yaxın idmançını əhatə edir. O cümlədən Gəncə şəhərində nümayəndə olaraq bir haradasa 80 nəfər idmançı çalışır ki, bizdə. Bizim ümumi Respublika yığma komandasında uşaq çoxdur. Yığma komandanın üzvləri çoxdur ümumi götürəndə. Gəncədən tələbə sayınız nə qədərdir? Gəncə şəhərində tələbə sayımız 80-dən artıqdır. 80 var belə. Ümumi bizdə Azərbaycan çempionatında hal-hazırda biz Gəncədə 3 ildir fəaliyyət göstərir Yarpaçay klubu olaraq deyən. 3 il ərzində indi Allah qoysa bir neçə nəfər Azərbaycan çempionatına yollanacaqdır. Bir qeyd etdiyim kimi İnşallah uğurlar. Onların içində 2 nəfər Əhmədov Nicatdır, bir də Sariyev Fuaddır. Bunlar da həmçinin də Sariyevə brilliantdır. İndi düzdür onun yaşı 11 yaş olduğu üçün Azərbaycan çempionatına düşmür. Bizdə Azərbaycan çempionatı 12-13 yaşda başlayır. Bəli, Allah qoysa gələn il o da qatılacaqdır. Amma ona İnşallah. Baxmayaraq böyük bir yarışda olimpiya ümidləri uşaqların olimpiya ümidləri var, yarış, yeni yetmələrin. Orada hər üçü də nəticə verir. Nəticəli idmançılardır və ondan da qabaq nəticələr olur. Ən axırıncı nəticələr beynəlxalq turnirdə olimpiya ümidləri olduğu üçün onu qeyd edirəm. Əhmədov Nicat bir neçə döyüş keçirdi, 3 döyüş keçirərək 4-cü döyüş məğlub oldu. Boylu puxonlu yoldaşımızı. Hə, 12 yaşı var onda boylu. Karateyə də elə taekwondo ya kickboks başqa idman növləri olduğu kimi də karatedə önəmlidir ki boy. Boy daha önəmlidir. Bəli. Əhmədov Nicat da orada 3-cü yerə layiq görüldü. İndi özü də danışar. Fuad, Sariyev Fuad güclü bir idmançıya məğlub oldu. Finalda uduzdu. İkinci yer. Finalda uduzdu, ikinci yer tutdu. Brilliant da 2 döyüş keçirdi, 3-cü döyüş uduzdu. O da 3-cü yerlə kifayətləndi. Ancaq bunların beynəlxalq turnirdə 2-ci səfərləri idi. 2-ci səfərləri idi ki, ilk addımlar idi. Bəli. 1-ci səfər çıxanda uduzmuşdular. 2-ci səfər göründü ki, nəticə verdilər. Öz üzərlərində işləyirlər. İndi özləri də danışarlar. Xanım məşqlə məşğul olan tələbələrin sayı nə qədərdir? Xanım hal-hazırda 6-7 nəfər, 7 nəfər, 7 nəfər xanım tələbələr. Hardasa, bəli. Belə xanımlar karate yox, qanə etmir. Mən istəyirəm xanımlar daha çox olsun idmana. Karate elə bir idman növüdür. Adı gələndə elə bilirlər ki, nə isə qıracaq, nə isə dağıdacaq, nəsə bir zərər olacaq. Əsla elə deyil. Elə deyil, karate düşündürücü bir idman növüdür, fəlsəfə idman növüdür, çox hər bir idman gözəldir, karate də onların içərisində. Yəni, xanımlar karate adı gələndə elə bilirlər, vururlar, qırırlar, dağıdırlar. Yəni, biz xanım tələbəmizin də fikrini alacaq, görəyə necə fikirləşir idmanla məşğul olmaqla bağlı, amma qısa bir fasiləmiz var, fasiləyə keçək dərhal sonra. Efirimiz davam eləyir. Elə xanımların idman sahəsinə olan marağı, idman sahəsindəki uğurlarından danışacağıq. Bizim elə tələbəmiz var burada. Danışaq mı, Brilliant? Düz dedim də adını.
İlk önce ben salamlayıram. Biz de seni salamlayırız. Hoş geldin. Ben Sariyeva Brilliant. Ben Sariyeva Brilliant. Bir ildir karate ile məşğul oluram. Bir ildir karate ile məşğul oluram. Karate ile məşğul oluram. Mahir müəllimin rəhbərliyi altında idmanlarda yaxşı yer tuta bilirəm. Aha. Sən xanımların idmanla məşğul olmasının münasibəti necədir? Səncə az mı məşğul olur xanımlar, yoxsa kifayət qədər var mı tələbat? Var. Razısan da. Sən ətrafına neçə xanım gedir idmana bax? Neçə nəfər idmanla məşğul olur? Çox. Yəni. Çox azdır. Çox. Bəs sinif yoldaşlarından, qohumlarından var mı idmanla məşğul olan? Var. Bəs niyə belə azdır? Bax, müəllimin deyir ki, 80 nəfərdən sadəcə 7 nəfəri xanımdır. Neçə adam sən aparmışsan? 7-sinə sən aparmışsan. Öncə qabaq qeyd etdiyim kimi, karate adı gələndə biraz zənə demək ki, idmanın hansı növü olursa olsun, yəni bayaq da söylədiyim kimi, üzgüçülük gimnastika deyilsə, hamı elə bilir ki, ora qız uşağını yazdıram, arıq, yox, çox sərtdir, nə bilim, əzərlər, qırarlar, döyərlər uşağımızı. Bir də bəzi idman növlərində axı o xəsarət qulpusu, xüsusilə də qulaqlarında idman üst tutur, qızlar ən çox üst tutur gimnastika idman növünə. Gimnastika idman növünə üst tutur. Çünki orada bir əzmə yoxdur, elə tanınıbdır. Əzmə yoxdur, nə bilim, onun da özünün öz travmaları olur. Özün zədələri olur. O idmanın da hər idmanın özünün öz zədələri olur. Karate o demək deyil ki, qızlar məşğul olmasın və yaxud da cido və yaxud da kickboks və yaxud da taekwondo. Yox, elə deyil. Qızlar da daha olsa karate ilə başqa idmanlarla məşğul olsa daha yaxşı olar. Məşqçi müəllim olan xanımlar varmı? Tanıdığınız bir fəaliyyət göstərən? Bəli, var. Məşqçi müəllim xanımlar da var. Yoldaşlarında işdə. Mən ilk öncə hamını salamlayıram. Mən 3 ilə yaxındır karate ilə məşğul olam. Adım Sariyev Fuatdır. Mənim böyük nəticələrim var. Bunun hamısı Mahir müəllim əziyyəti ilə olubdur. Mən burada Mahir müəllimin təşəkkürümü bildirirəm. Bir də mənə dəstək olan hamı. Kim dəstək olur sən ən çox? Valideynlərim, bir də dostlarım. Dostlarında olur maraq ki, gəl bizə də bir-iki hərəkət göstər, bir-iki hərəkət eləyək deyə? Dostlarım elə çoxu karate ilə məşğul olur. Sən yəqin ki, dostlarınla dostlarının vasitəsilə tanımsan da ki, belə bir sahə var, bu məşğul olun məndə, yoxsa ailədə kimsə məşğul olurdu mu daha öncədən? Yox, heç kim məşğul olunmurdu, özüm istəmişəm. Nə gözəl, çox sağ ol, təşəkkür edirik. İlk öncə salamlayıram. Mən bir ildir yaxın məşq eləm. Adım Əhmədov Nicad. Mahir müəllimin istəyi ilə böyük nəticə vermişəm. Bir üçüncü yerə çıxdım. Mahir mən burada təşəkkür edirəm. Yaxşı məşq getir. Sən qane eləyir üçüncülük. Bə. Qane eləmək yaxşı bir haldır. Qane eləmək... məni tələbə qane eləmir ki, o Respublika Azərbaycan çempionu olmayana qədər mən o qədər də... Müəllimlərin daha çoxdur belə həvəsi. Bəli, bəlkə də Azərbaycan çempionu olandan sonra da daha da deyəcəm Avropa, dünya, istək insanlarda çox olduğu kimi məşqçilərdə də belə bir şey yaranır ki, tələbə nəticə verdikcə istəyi artır, daha da çox olsun, daha da çox olsun, bax belə bir şey yaranır. Görürsən, amma müəllimin sənə dair ümidləri böyükdür. Bir şey də qeyd edim ki, Nicat uzaq gəlir. Məsafə baxımından da Dəlmə Məhdi rayonundan gəlir. Ona xüsusi təşəkkür edirlər məktəb direktorlarına, çox dəstək olurlar, icazə verirlər. Yarışlara getməyə, bəzi şeylərdə icazə istəyirik, canla başına eləyirlər. Vay o günə ki, sən də gedəsən qalib ola bilməyəsən də, yer tuta bilməyəsən. Elə, müəllimlər deyir ki, biz niyə üçüncü, niyə birinci yeri yox? Demirlər deyirsən. Niyə müəlliminə baxırsan? Mahir müəllimdən getmir söhbət, orta məktəb müəllimlərinə deyirəm. Mahir müəllim artıq dedi ki, ümidlər böyükdür sənə dairə, bütün tələbələrinə dairə, belə deyək. Çox sağ ol, təşəkkür edirəm. Digər yoldaşlarımıza da söz verək. Onlar artıq Hüseyin müəllimin tələbələrinə. Bizdə çölgədə qalıb bu yoldaşımız. Bəmin dur ayağa, Novruzov Rəvandır. Bu, deməli, Azərbaycan birinciliyin qalibidir. Çox perspektivli idmançıdır. İndi bizdə yanvar ayında ölkə birinciliyi olacaq. Orada
iştirak etməlidir və ümidvarıq ki, oradan da medallı vətənə qayıdacaq, Gəncəmizə qayıdacaq. Bizdə də belə başqa idman növləri kimi, əgər Respublika birinciliyində medal qazana bilirsənsə, fərqli yoxdur, ya 1, ya 2, 3-cü mükafatçı olursansa, ondan sonraki yarışlarda yarışlar olur, beynəlxalq yarışlar. Federasiyanın hesabına, hökumət hesabına belə deyək ki, həmən yarışlarda iştirak edirlər, yığma komandaya düşürlər, yəni belə ardı düz ilin axırına kimi davam edir. Sonra mən Xəlif Ruslanı təqdim edeyim sizə. Peki, yoldaşlarımız danışdın, sonra keçək. Ərəbəm, buyur, ürək sözlərini varsın. İlk adamı salamlayıram. 7 yaşımdan cüdo ilə məşğul olam. Hazırda neçə yaşındasan? 16, 9 ildir cüdo ilə məşğul olam. Azərbaycan çempionuyam. Bundan əvvəl təhsil resqasının çempionu olmuşam. Buna görə təşəkkürümü bildirəm Hüseyin Allahverdiyev müəllimə. Orta məktəbdə dərslərin necədir? Belə, normal. Çox sabah, səmin şəkil edir, normal. Hə. Özünü tərifləmir. Bəs gələcəkdə bu sahə ilə məşğul olmaq istəyirsən, yəni idmançı olaraq davam edəcəksən yolunu? İdman Akademiyasını girmək fikrimi. İnşallah, sənə uğurlar arzuluruq, təşəkkür edirik. Sonraki bizim bu yoldaş Xəlif Ruslan Azərbaycan birincinin qalibidir. Beynəlxalq yarışların mükafatçısıdır. Bu da bu, yanvar ayında Azərbaycan birincində iştirak edəcək. Ümidvarıq ki, ümid edirik ki, çox çalışqan idmançıdır. Respublika birincindən də medalla qayıdacaq, yığma komandamızı sürəcək. Hamınızı salamlayıram. 6 yaşımdan cüdo ilə məşğulam. İndi 16 yaşım var. Bütün uğurlarımda, yəni məhkəmə olan müəllimi və valideynlərimi hamısına öz təşəkkürümü bildirirəm. İllər keçdikcə insan özündən razılığı artır, elə deyil. Məsəl üçün, bir var 8 yaşında necə hiss eləyirdim? Artıq 10 yaşında, 14 yaşında və 16 yaşında, az deyil ya, 10 ildir məşğul olursan. İstərsiniz, illər keçdikcə özünə inam daha çox olur, elə deyil? Özgüvən daha da artır, təcrübə çoxalır yarışlarda, daha rahat güləşirsən, daha rahat olur. Amma rəqiblərin də elə güclənməyə başlayır da, çünki əvvəllər 8 yaş, 10 yaş idisə də artıq 16 yaşından olan yoldaşlarından belə deyək, yarışırsan. Ümumiyyətlə, başqa idman növlərində olduğu kimi bizdə də bu idmançılar yaş qrupuna bölünür. 15 yaşa dək yeni yetmələr olur, 18 yaşa dək, 21 yaşa dək və yuxarı böyüklər arasında. Sonra növbəti idmançımız Hüseyin, Sambo, biz cüdaistlər Sambo'da güləşirik. Oxşar idman növləri olduğunda ona görə tez-tez güləşirik Sambo'dan. Demək, Sambo üzrə Azərbaycan çempionudur və qeyd etdiyim kimi dünya birinciliyinin bürünc mükafatçısıdır. Və onu bayaq qeyd etdim ki, cənab prezidentin fərmanına əsasən də Gəncə Dövlət Universitetində intihamsız qəbul olmuşdur. Bəli, birinci kurs tələbəsidir. Yəni bu qabiliyyətdən mi keçirsiniz, yoxsa elə test imtihanlarından da mı azad olurlar? Yox, birbaşa qəbul olunur. Birbaşa. Verdiyi nəticəyə görə, bayrağımızı, himnimizi səhvləndirdiyinə görə bunlara belə limit var da, belə liqot var, belə deyək. Bəli. Bütün idman növlərinə aiddir. Bəli. Hüseyin, sözün varsa deyin. Hamınızı salamlayıram. 10 ildə idmanla məşğul oluram. Dünya çempionatı prins müsafəçisiyəm. Layiq olmuşam. Gəncə Dövlət Universitetində oxuyuram. Öz prezidentimizə təşəkkürəm, bildirəm ki, idmançılara belə qayğı var. Yəni, heç bir imtihanda iştirak etmədən, heç nəsiz imtihanda iştirak etmədən universitetdə heç oxuyuram. Heç nəsiz demək əslində, sən də göstərmiş yəni, olduğun fəaliyyətin nəticəsidir. Bu ilə hər kəsə də demirlər ki, gəl təhsil alsın. Sənin də bir səyin var burada, əzm göstərmisən, çalışmısan, uğur əldə eləmsin. Məhz buna görə də bu da dəyərləndirilir. Dövlətimizin, hökumətimizin idmançılı olan bir qayğının nümunəsidir, bəli. Göstəricisidir. Bəli. İndi olurmu universitetdə də müəllimlər sənə güzəşdə gedirlər? Hamısı çox sağ olsun, hörmət eləyirlər. Bilirlər ki, idmançıyam, məşqlərdə olam, idmanda olam. Ona görə də hamısı hörmət eləyirlər. Belə deyək, elə bayaqlarda müəllimlərimizdən konkret olaraq xatırlamıram hansınız dediniz. Yəni, professional şəkildə artıq məşğul olmaq olanda müddət də artır. Məşğul olmaq üçün zaman da artır. Təbii ki, amma çətindirmi? Başlayanda səndə elə bir həvəs var idi mi ki, sən bugün elə idman sahəsində təhsil alacaqsan, gələcəyini o cür düşünürdün? Yoxsa sadəcə maraqla gəlirdi, idmanla məşğul olmaq istəyirdin? İdmana başlayanda elə bir atam gətirdi məni idmana, Hüseyin müəllimin yanına. Bir neçə elə orada elə balaca yaşımda elə gedirdim, gəlirdim, heç nəsiz. Sonra böyüdükcə, yaş artdıqca, düşləndikcə, yarışlarda iştirak elədikcə, xüsusilə onda yəqin ki, atası da yaxşı idmançıdır, nəticəli idmançı olubdur. Elə oğul da, evladı da atasının yolunu davam etdirmək istəyir. Nə gözəl. Bəli, ailələri idmançı ailəsi, qardaşı da güləşəndir, yəni cüda-cüda, bəli. Çox sağ ol, təşəkkür edirəm sənə də.
bu yaşla bağlı istəyirəm əvvəlcə danışaq ki, fərq var mı qız uşaqları idmana başlayanda hansı yaşdan başlamalıdır, oğlan uşaqları və yaxud da hansı çəkidə olmalıdırlar, boyda olmalıdırlar? Elə uşaqlar olur mu ki, artıq yazılandan sonra siz ona müəyyən bir diyet deyək də yazırsınız ki, mütləq şəkildə filan yeməyi yesin, filan yeməyi yeməsin. Çünki fərqli də olsa bu fitnessinə və s. məşğul olan insanların əksəriyyəti protein çox olan qidalarla qidalanılır. Bu idmançılar üçün də keçərlidir mi ki, filan qidalar yeyilməlidir, filan qidalar az yeyilməlidir və s. deyə? İlk öncə Sevil Bağrova Sevilin sizə hədiyyəsi var. Bəli, əvvəlindən. Canım mənim, çox sağ ol, təşəkkür edirəm, minnətdarım. Çox sağ ol. İkinci növbədə sualınızı verir. Efirdən sonra getmə, yaxşı bilindik. Bura qoyacağım. Aha, eşdək. Siz dediniz, çox gözəl dediniz onu. Həqiqətən idmanda bütün yaş kateqoriyaları var və çəki kateqoriyaları var ki, və dieta dediyiniz o bizim idman, lubo idman növünə, hər bir idman növünə aiddir dieta. Amma ki, protein qəbul etmək döyüş növlərinə aid deyil ki, sən protein qəbul edəsən, hansısa bir... Protein çox olan qidalar da mı olmaz? Xüsusilə elə baxır da, yəni çox qida tərkibi var ki, onu yeməməlidir idmançı. Mən xüsusi profesional oturan idmançı xüsusi dietaya oturur. O həkim məsləhətindən də, məsələn, məşqçi müəllim o sahədə ola bilər çox bilməsə də həkimlə məsləhət edir bu məsələlər ki, məsələn, hansı qidadan, bu naqruskadan sonra hansı qidalarla qidalana bilər. Və onu deyə bilərəm ki, bizim hal-hazırda uşaqlarımızda o qida rasionuna çox hələ ki qarışmırıq uşaq yaşlarına. Profesional səviyyədə olanda... Taekwondo da yaş neçə yaşdan başlayır? Taekwondo da yaş 5 yaşından başlayır və burada gördüyünüz bu kəmərdir. Azərbaycan Taekwondo Federasiyasının tərtib elədiyi bir kəmərdir. Uşaqlar burada ilk gələndə 6 ay ərzindən sonra, 6 ay məşğul olandan sonra imtihana hazırlaşır və burada gördüyünüz kimi sarı kəmər, sarı yaşıl, yaşıl kəmər və 8-ə qədər, qırmızı-qaraya qədər gedir bu formada və qara kəmər alanda artıq beynəlxalq səviyyədə bir kəmərdir. Ondan ötəri Koreyadan bizim texniki direktorumuz gəlir. O uşağın istedadına mı baxır, əzmkarlığına mı asılır? Təbii ki, istedada da baxır, əzmkarlığa da və orada pumse deyilən hərəkətlər var və döyüş təbliğ eləyir, öz döyüş taktikasını, pumseni göstərir, ayaq zərbələri. Məsələn, adi bir şey deyək də, uşaqlar şpagat polunu aça bilməyən idmansı bunu ala bilmir. Məsələn, ilk başdan Allahdan gedir söhbət. Bəli, oturur şpagat. Məsələn, idmansımız, otura bilməyən idmansı məsələn bunu ala bilməz. Göstərsəydik, hələ göstərmədik. Bir də sənə xayiş eləyib, bir də elə. Göstər. Otur, otur, yəni, tələbələ otur. Sən üçün çətin deyil, Süleyman. Qalq, Süleyman. Məsələ nədir? Burada Azərbaycan Taekwondo Federasiyasının prezidentinin adı və imzası var. Canab Kəmaləddin Heydarovun. Həm də Kəmaləddin Heydarov Dünya Taekwondo Federasiyasının vice-prezident vəzifəsində işləyir. Və burada Azərbaycanı təmsil edən Koreyalı texniki direktorinin imzası var. Bu, Azərbaycan Taekwondo Federasiyasının və PESA-dır. Bu, çox rəsmi bir sənətdir. İdman üçün çox önəmlidir. Və bunu demək istəyərəm ki, Taekwondo-da heç bir idmançı və məşqçi müəllim deyə bilməz ki, 3 ay ərzində uşaq nəticə verə biləcək. Bu, yalan olar. Çünki bir idmançının idmançı olmaq səviyyəsi var və limiti var ki, güclü də olsa, zəif də olsa. Mən Taekwondo-dan söhbət edirəm. Taekwondo-da 6 ay ərzində şkola sisteminə qədər idmançı məşğul olmalıdır. Və yalandan deməzsin ki, məsələn, bu uşaq 5 ay, 3 ay məşq edib, gedib hansısa bir yarışda nəticə verib. Bu yalan olar. Mən dedim, axı, 3 respublikada uduzub gəlmişəm. 3 il. Bu az bir müddət deyil. Sonra necə oldu ki, siz uğurlara imza atdınız, bunu dinləyəcəyik. Amma fasiləyə keçid alacaq, fasilədən sonra isə biz davam edəcəyik. Sabahın nəbzi davam eləyir. Bugün idmançılardan danışırıq. İzləyən izləyicilərimiz artıq bilirlər. Bizə yeni qoşulan izləyicilərimiz üçün də xatırladaq ki, uğur əldə eləmiş gənclər, idmançılarımız bugün studiyamızda qonaqdır. Siz də 022-264-1212 telefon nömrəsinə zəng edərək təəssüratlarınızı, fikirlərinizi bizimlə paylaşa bilərsiniz. Biz isə söhbətimizə davam edirdik Beyrək müəllimdən. Dediyim kimi, bir idmançının başlama dövrü, onun və sonraki yarışa çıxmaq dövrü ən azından 6 ay bir idmançı Taekwondo-da şkola dövrü keçməlidir və idmanın zərbələri, idmanı tanımalıdır, bu idman növü haqqında məlumatlanmalıdır və çünki uşaq tez bir zamanda döyüşə çıxarsa ağır zədələr ala bilər.
Çünki 3 illik, 5 illik idmançı ilə döyüşə çıxır. Taekwondo'da fərqi yoxdur ki, sən 5 aydır məşq edirsən, 1 ildir məşq edirsən, ya 10 ildir. Orada çıxan idmançı çəki kateqoriyasıdır, yaş kateqoriyasıdır. Onun üçün də bir idmançı taekwondo'nun tam mənimsəməlidir. Ən azından bunun haqqında məlumat olmalıdır və bunun zərbələrini düzgün atmasını bacarmalıdır, qaydalarını öyrənməlidir. Çünki orada müəyyən qaydalar var ki, sən orada cərimə alasan, bilmədiyin qaydalar olsa cərimə alasan. Onun üçün də heç bir tələbəni 6 aylıq tamam olmamış yarışlarda iştirak etməyəsən icazə vermirəm. Nə qədər təcrübəli uşaq da olsa, uşaq var ki, 1 ildir məşq edir, uşaq var 5 aydır və 5 aylıq onu gəlib üstə gəlir. Yenə də onu buraxmıram, çünki tam mənimsənəmiş, onu mən yarışa buraxa bilmərəm. Və sonraki bir etabı demək istəyirəm ki, bütün valideynlər bunu bilsin ki, bunu mən Lider TV-də də söylədim, burada da deyirəm. Məsələ nədir? Bir idmançı valideyni gətirir, qoyur uşağını və söylüyür ki, mənim uşağım 5 aydan sonra çempion ola bilərmi? Mən valideynlərə demək istəyirəm, yenə də deyirəm. Niyə belə istəyirəm? Bu gün də deyirəm, sabah da deyəcəm. Niyə? Məktəbə uşaqları 6 yaşından gedir və 11 il bu uşaq məktəb oxuyur. 11 il ərzində uşaq aşağısı 5 il, 6 il hazırlığa gedir və institutdan elə olur, kəsilir. Siz amma bizdən 5 aydan sonra nəticə əldə etmək istəyirsiniz. Məsələ burasıdır, hər şeyi zamana buraxmaq lazımdır və vaxt gələndə onsuz o nəticəni verəcək. Biz uşağın daxili potensialı da burada rol oynayır. Təbii ki, çox rol oynayır. Uşağın potensialı rol oynayır, valideynin dəstəyi rol oynayır, müəllimin təcrübəsi rol oynayır ki, məşqçi müəllim uşağı düzgün məşq keçməlidir ki, o səviyyəyə gəlib çıxa bilsin. Və bunu demək istəyirəm ki, 11 ilə ərzində o 5 il onu oxumağa 16 il edir. Amma bizdən 5 aydan 1 ildən nəticə tələb eləmək və nəticə qazandırmaq düzgün deyil. Məsələn, uşaq ən aşağısı olimpiya niyə qoyublar? Olimpiya 4 ildən bir keçilir. Çünki idmançının formalaşması 4 il ərzində çəkir. 4 il bir idmançı formalaşmaq dövründə əziyyət çəkməlidir ki, və o 4-cü ildə gəlib o istədiyi nəticəyə çıxa bilsin. Bunu boş yerə qoymuqlar, mütəxəssislər bunu təyin edir və bildiyiniz kimi taekwondo axırıncı 2016-cı Rio Olimpiadasında yeganə idman növü oldu ki, Olimpiadada çempion Radik Səyev oldu. Bu da taekwondonun Azərbaycanda daha da şaxələnməsinə səbəb oldu və bu günlərim Gədəbəy dağlıq bir bölgədir və Gədəbəy də taekwondo idman növündən məşğul olur Azərbaycanın bütün bölgələrində. Bunun üçün də Azərbaycan Taekwondo Federasiyasının rəhbərliyinə Kamal Heydərova öz minnətdarımı bildirirəm ki, bu günlərim taekwondoda çox böyük dəstəklər göstərirlər həqiqətən. Yəni, bunun səbəbidir ki, bu günlərim biz, uşaqlarımız bu yarışlara qatıla bilir. Bunun ən böyük başda səbəbi də cənab prezidentimizdir ki, həqiqətən idmançılara çox diqqət ayırır. Bunu dəfələrlə vurgulanmışıq, bunu hər kəs bilir. Və Naqiz Səfərov, Taekwondo Federasiyasının vice-prezidenti həmişə bizə diqqət ayırır, bizdən maraqlanır. Niyəmədin Paşayev özü Azərbaycanda ilk 2001-ci ildə dünya çempion olmuşdu. O da bizim üçün, mən hələ idmançı dövrümdə onu izləyirdim, baxırdım. O da mənim üçün böyük bir potensial idi. Onun, yəni, dəstəkçi kimi həm bilmədiyimiz şeyləri onlardan öyrənirdik. Bu günlərimdə mən inanıram ki, bizim komandada böyük kütləmiz var. Gədəbəydə bu idman artıq şaxələnib. Bizim artıq 2 zalımız var, idman zalımız var. Bir mərkəzdə bir kənd var ki, orada var. Mən inanıram, bu idman daha da böyüyəcək. Əslində, biz dağlıq bölgələrindən nəticə daha çox çıxır. Çünki bildiyiniz kimi, dağlıq bölgəsində yaşayan insanlar fiziki cəhətdən daha güclü olur. Əslində, o sualı mən ünvanlamağa düşünmüşdüm, amma fikirləşdim ki, hər hansı bir əlaqə olmaz yəqin ki, şəhərdə yaşayan uşaqların əlaqəsi var. Çünki fiziologiyası ilə dağda yaşayan uşaqların fiziologiyası fərqli göstərirmi? Dağda adi yerişdə insan fiziki qazanır. Çünki düz yol azdır, düzənlik azdır. Enişli, yoxuşlu yolları var ki, fiziki uşaqlar orada daha güclü olur. Bildiyiniz kimi Gədəbəy qəhrəmanlar şəhəri deyə bilər ora. Çünki torpaq verməyən şəhərlərimizdən biridir, rayonlarımızdan biridir Gədəbəy. Onun üçün də oradakı olan uşaqlar həqiqətən qorxmaz olur. Döyüşə çıxanda qorxmur. Zəif ola bilər, amma qorxmur. Ürəklə döyüşür. Məsələ burasındadır. Hər idmançının məsələ, ürəyi olmasa, onu düzəltmək çox çətindir. Amma ki, onun ürəyi var, döyüşə çıxırsa və uduzursa, onu düzəltmək daha rahat. Əsas olur ki, o döyüşə çıxanda onu hiss eləyir, döyüşmək istəyir. Və onu da qazanır, əldə eləyir. Bu günlərim həqiqətən uşaqlar da sağ olsunlar, həm özlərini idmanda tərbiyə aparırlar, idmanı sevirlər, valideynlər də çox kömək göstərir. Həqiqətən valideynlər var ki, mütəmadi olaraq mənə əlaqə saxlayır, müəllim nə lazımdır, nə kömək eləyək, uşaqlardan nə çatışmır. Bundan maraqlanır, bu çox önəmli bir məsələdir. Çox sağ olun, ətraflı məlumat üçün. Peki, biraz da cüdodan danışaq. Yaxşı, bir şey demək istəyərdim ki, ümumiyyətcə belə bir şeydir. Bizdə uşaqların ən ciddi yarışı 11-12 yaşından başlayır, yəni Respublika birinciliyi. Bu da deməkdir ki, əgər 11-12 yaşında
Respublika birincində uşaq qatlaşsa, bu deməli çoxsa bundan öncə bir 2-3 il məşq eləməlidir. Bu da gəlir düşür 8-7 yaşına. Ümumiyyətcə belə baxsaq, bizdə orta məktəblərə qəbullar da 6 yaşından 7 yaşına uşağı götürürlər və elə idman da həmin bir şeydir. Yəni orta məktəbə gedən uşaq, orada təhsilə yönələn uşaq elə idman təhsilini də ala bilər. İdmanın özü də bir təhsil. Bizim hamımız burada nəyin üçün məşqçi? Həm də məşqçi müəllim gedirik. Vəzifəmizin adı odur, məşqçi müəllim. Biz də pedaqoji təhsil almışıq və uşaqlara da o yöndə təhsil veririk. Həm idman barəsində, həm təlim tərbiyə barəsində. Yəni 6-7 yaşından uşaq məşğul olsa lap yaxşı olar. Bir də bir şey qeyd etmək istəyərdim ki, bu uşaqların seçimində, uşaqların idmana gəlmə vaxtında individuallıqdan çox şey asılıdır. Uşaq var 6-7 yaşında biraz tez inkişaf edir, tez götürümlüdür, yaxşı götürümlüdür. Qabiliyyətlidir. Yəni uşağın o fizioloji qabiliyyəti çox önəmlidir. Əslində istedad deyil də, fiziologiyasına uyğun olmalıdır. Hətta o idman növü ona doğma olmalı, yaxın olmalı, çevik olmalıdır. Biraz necə deyək, uşaq göz açıq olsa, idmana yönlü olsa, əslində bizdə necə olmalı iş prinsipi? Biz belə bir şey də var. Orta məktəblərdə müəllim uşaqları idmana seçməlidir. Orada idman dərslərində iştirak edib hansısa çevik uşağı diqqətdə saxlayıb onu idmana dəvət eləməli sənə. Yəni belə olsa lap yaxşı olar. Hə, çünki uşağın öz fizioloji danlısından belə deyək, göstəricisindən çox şey asılıdır. No, belə ümumiyyətcə standart 6-7 yaş biraz tez də ola bilər. Erkən 4-5 yaşında bizdə yaponlar da biraz tez başlayır, amma onlar uşaqlar gəlir, çoxsuz halda belə deyək, oynayırlar. Qaçırlar, donmalar, hə, onları ciddi işinə verilməz. Bir bu necə deyərlər, o auranı tutsun, hə, zalın atmosferasını tutsun, o bəs edər. No, əsas 6-7 yaşından yavaş-yavaş başlamaq olar. Belə. Zəngimiz var, zəngimizi qəbul eləyək, daha sonra davam eləyəcəyik. Alo. Alo, salam. Salam. Sabahınız xeyir olsun. Mən efirə qoşulmaq istəyirəm. Efirdə siz buyurun, kimlə danışırıq? Alo, salam. Bəli, kimlə danışırıq? O televizorun səsini biraz aşağı verəsək. Xanım, biz sizi eşitməkdə çətinlik çəkirik. Zəhmət olmasa televizorun səsini aşağı eləyin ki, bizlə danışasınız. Siz televizorla danışırsınız. Çox sağ olun, təşəkkür edirik zənginizə görə. Aha. Mahir müəllim, siz söz almayınca sizə söz gəlib çatmayacaqdır, bilirsiniz. Bildiyiniz kimi kickboks idman növündə, yəni bizə də 6 yaşından idmansa cəlb olunur. Bizim yaradığımızdan birinciliyi kadetlərdə 8 yaşından Respublika birinciliyi, yəni başlayır və o cümlədən bizim yəni idmansamız 6 yaşından yazılara gəlir. Və valideynlərə onu demək istəyirəm, bəli, hər bir valideyn istəyər ki, uşağı çempion olsun. Yəni, bəyək beylə müəllim dedi, 5 ay, 6 ay bilirsən, deyir ki, mənim uşağım çempion olsun. Ancaq birinci növbədə bu elə idmançı məsələn zala gəlir ki, bu uşağın özünün həvəsindən gəlir. Elə idmançında var ki, valideyn özü məcbur gəlir. Uşaq hiç gəlmək istəmir idman, ancaq valideyn özü köhnə idmançım olub, ya özünün idmanı ya da öz idmana məşğul ola bilməyib, ürəyində qalıb istəyir, evladın məşğul olsun. Bəli, ürəyində qalıb evladın gətirir. Yəni, təbii ki, o uşaqlarla belə işləmək çətin olur. Çünki o uşağın özünün həvəsi yoxdur deyə. Ona görə biraz bir müddət çəkir, 2 il, 3 il, ya da 5 il. Bir də sən zala elə idmançı var ki, 3 ildir, 5 ildir məşq edir, heç bir rezultat verə bilmir. Çünki o düzdür, yəni nə qədər üzərində çalışsaq da, yəni bu rezultatı verə bilmir. Ancaq elə idmançı var ki, 3 ildir düz rezultat verə bilmir. Birdən önce ayılır, ya yaş dövrü qalxdıqsa görür ki, yox, ancaq bunun yolu idmandır. Təzən həmin o idmançı da 3 il rezultat verməyə idmançı da baxsan ki, elə bir uğurlar əldə edir ki, gözlədiyimiz bir uğur əldə edir. Yəni ona görə də yenə deyim, birinci növbədə həvəs lazımdır. Hər bir idmançı zala gələndə yəni həvəslə yanaşmalıdır. İdmançının özünün həvəsi olmalıdır. Təbii ki, indi valideyn göndərdiyi uşaqlarda da yəni biz həvəs yaradırıq ki, budur, gəlir uşaqları görür, görür ki, uşaqlar nəticə verir, medal qazanır, diplom qazanır. İstər-istəməz uşağın özündə də həvəs yaranır ki, yəni mən də çempion olum, mən də nəticə qazanım. Ancaq onu demək istəyirəm ki, bizim idman növü kickboks idman növü döyüş növüdür. Yəni bizdə biraz ürəklilik lazımdır, döyüş növüdür. Yəni burada zərbələr hamısı başa, bədənə vurulan zərbələrdir. Yəni onu qeyd etmək istəyirəm ki, yəni bizdə elə uşaq var ki, bir ayda gəlir, baxsan ki, yəni öz üzərində işləyən uşaqdır, yarışa çıxır, acizə şəhər çempionata çıxır, görürsən ki, elə bir idman, 3 il gələn idmançınıdır. Qabiliyyətli uşaqdır. Yəni mənim özüm şəxsən məsələsidir əslində. Mənim özüm 10 yaşında idmana gəlmişəm. Biz o vaxtı yəni məşqə gedəndə mənim müəllimim Allah onun can sağlığı versin, əməkdar məşqçi İlqar müəllimi, mən tələbəsiyəm. İlqar müəllimə burdan öz salamımı çatdırıram. Biz o vaxtı idmana gələndə yəni 10 günlük məşq edirdik. Dedilər yarış var. Yəni bizim məktəbdən sinifimizdən 15 dəyə oğlan uşağı var idi. 15-imiz də getmişdik idmana. Yəni çünki İlqar müəllimimiz ala gəldi 37 nömrəli məktəbə gələndə gördük ki, idman hamımız yəni cəlb olduq idmana. Biz 10 günlük məşq eləməyimizə baxmayaraq çıxdıq yarışa. Yəni özümdən deyirəm ki, yəni 3 il məşq edən uşaqları uddu. Yəni çünki həvəsimiz o qədərdir. Mənim qardaşım özü boksör olubdu. Yəni mənə idmanı o cəlb edibdi. Yəni mən uşaq vaxtı özüm 5 yaşım, 6 yaşım vardı. Əldə çəkdim. Hətta mənim qardaşım idmana dedi, mən də idmana apar.
Yəni mənə deyirdi ki, get sumkamı yığ aparım, ləmbəcə kürəyimi oxla aparım. Belə bir şeylərdə, yəni mənim o qədər həvəsim var idi ki, mən o deyənə dedim ki, yəni həvəsim var idi. İndi mən özümü yeniyetmə gəncləri də tuturam ki, yəni birinci növbədə özlərində həvəs yaratsınlar, idmandan qorxmasınlar. Hər bir idman növü gözəldir, yəni seçimi özləri eləsinlər. Yəni idmanın pisi yoxdur. Güləşidir, boksudur, karatesidir, tekvandosudur, cidosudur. Yəni bunların hamısı yəni gözəldir. Sadəcə özləri özlərində yəni seçim eləsinlər və idmana gəlsinlər, idmandan qorxmasınlar. Yəni bilmədiklərini biz məşqçilər öyrədirik, biz məşqçilər çalışırıq ki, onlar da yüksək nəticələr əldə etsinlər, çempion olsunlar, vətənimizi, millətimizi sevsinlər, yəni özlərini idmançı kimi özlərini təqdim etsinlər. O deməkdir ki, indi elə idmançılar var ki, düzdür, biraz savad cəhətdən zəif olur. Biz onlara çalışırıq ki, yəni savadlı olun, oxuyun. Ancaq buna baxmayaraq ki, uşağa nə qədər desən də biləsən oxumur, ancaq idman sahəsində elə bir nailiyyətlər verir ki, bəzən yüksək bir işlərdə də işləyirlər. Yəni yüksək bir vəzifəli işlərdə də işləyirlər. Yəni idmançılara görə onlara hörmət edirlər, idmançılara görə onlara yüksək yəni yerlər tələb edirlər. O cümlədən yəni bütün yəni məşğul ola bilən idmançılara yəni hamısına uğurlar arzulayıram və məşğul idmana gəlməyin yəni televiziya qarşısında deyirəm ki, yəni eşidənlər də, valideynlər də bilsinlər ki, yəni uşaqlarını idmana cəlb eləsinlər, idman sağlam bədəndə sağlam ruh olar. Yəni bu gündən bizim ölkəmiz yəni müharibə şəraitində yaşayır. Yəni ən azından bizim övladlarımız hərbi qulluğa gedəcəklər, orada özlərini yəni göstərsinlər, orada yəni qorxmasınlar. Yerə gəlsə düşmənimiz ona erməyə idmançılar qabaq ermənilərlə qabaq-qabağa gələ bilərlər. Onda yəni özlərini yəni ürəkli hiss eləsinlər. Ən azından valideynlər onu demək istəyir ki, bu gündən çempion ola da bilərlər, olmaya da bilərlər. Ancaq o cümlədən yəni idmana cəlb eləsinlər ki, yəni sağlam düşüncəli olsunlar. Mahir müəllim. Mən nədən danışmaq istəyərdim? Tələbələrdən danışdıq. 5 yaşdan 6 yaşdan başlayır uşaqlar. Müəllimlər çalışır. Əslində aşağı müəllimlər... yuxarı fərqli idman növlərində belə yaş həddi ilə 5-6-dır. Bizim idman növündə, karate idman növündə bizim zalımızda hal-hazırda 6 yaşından qəbul edirik. 6 yaşından uşaqları götürür. Elə uşaq gəlir, 5 yaşı var, amma 6 yaşında uşaq qədər fərqləndiyinə görə elə olanda o çox, nətər deyim sizə, sayı az olan uşaqlar olur. Və mən nəyə qeyd etmək istəyirdim? Uşaqlar çalışdığı kimi müəllimlər də özlərində çalışır. Məsələn, mən özüm Gəncədə gənc müəllim olaraq, karate idman növündə indi gənc sayılıram, gənc müəllim olaraq öz öyrəndiklərimi, biliyimi artırmaqdan ötəri Gəncə şəhərində bizim yığma komandanın baş məşqçisi var. Əziz o Əziz, Əziz müəllim, əməkdar məşqçi. Ondan gedirəm, məsləhət alıram. Lazım olur, Bakıda bir neçə müəllimə, Füzuli Musayevlə məsləhət alıram. Öndə gedən müəllimlərdən daha da təcrübəsi çox olan müəllimlərdən bəhrələnmək lazımdır ki, elə bir insanlardan yaxşı ki var onlar, bəhrələnirik ki, biz də öz təcrübəmizi artıraq. O da uşaqlara öz inkişafında irəli getməkdə daha stimul verir, daha dəstək olur ki, uşaq daha da yarışlara daha ayrı taktikalar artıqlamasından artır, çıxır və misal üçün təcrübəli müəllimin uşaqlarınla öz uşaqlarını, öz tələbə gənc uşaqları yığma komanda kimi döyüşdürürsən, onlar hamısı uşağa daha da çox stimul verir. Biz fasilədən sonra təkrar elə Mahir müəllimlə söhbətimizə davam eləyəcəyik. Siz isə bizdən ayrılmırsınız. Sabahın nəbzi davam eləyir, biz davam eləyirik və istəyirəm ki, mövzumuzun müzakirəsinə davam eləməmişdən əvvəl bugünkü geyimimə görə təşəkkürümü bildirim. Bugünkü geyimim Brand House mağazalar şöbəkəsindəndir. Brand House Gəncədə Bayraq Meydanı ilə üzbəüz yerləşir. 3 mərtəbəli böyük binada heç kəs unudulmayıb. Həm xanımlar, həm bəylər, həm uşaqlar üçün orada geyimlər var. Bununla yanaşı aksesuarlar və kosmetika bölməsi də fəaliyyət göstərir ki, əgər vaxtınız az, büdcənizsə müəyyən bir sinir içərisindədirsə də, yəni müəyyən bir çərçivədə də və zamanınız az olduğuna görə keyfiyyətli məhsullar əldə etmək istəyirsə, mütləq şəkildə Bayraq Meydanı ilə üzbəüz yerləşən Brand House-a müraciət edin. Təşəkkür edirik bütün komandaya. Daha bir təşəkkürümüz isə təbii ki, studiyamızdakı gözəl gül dekoruna görə. Hər zaman olduğu kimi Xarab Bülbül Gül mağazasındadır. Xarab Bülbül Gül mağazası Şeyx Bahattin küçəsi 35 ünvanında yerləşir və birbaşa yollanırıq. Oradakı gözəllikləri öz gözlərinizə görə bilərsiniz. Özünüz, yaxınlarınız, sevdiyiniz, dəyər verdiyiniz insanlar üçün hədiyyə eləmək istəyirsinizsə, mütləq şəkildə bu ünvanı müraciət
eləyə bilərsiniz, amma yox, vaxtım yoxdur, vaxtım azdır deyə şikayətlənirsinizsə, ekranda görmüş olduğunuz telefon nömrələrinə zəng eləyərək istədiyiniz zövqdə dizayn olunmuş gül dəstələrini əldə eləyə bilərsiniz. Elə mən də əlaqə nömrəsini bir daha xatırladacağam. 070 560 21 21 055 266 27 77 022 266 66 62. Təşəkkür edirik Xarı Bülbül Gül Salonuna. Və davam edirik söhbətimizə. Ahir müəllim. Stimuldan danışdıq uşaqların. Hə, uşaqların irəli getməsində bəli, elə təcrübəli müəllimlərə müraciət eləmək lazımdır. Yəni mən birisiz bir dənə maraqlıdır. Bu müəllimlər nə vaxt ki müəllimliyə başlayırlar, atırlarmı bu idmanla məşğul olmağı? Yəni yarışmalara çıxmırlarmı? Elə bir yaxış varmı? Neçə yaşdan etibarən olur? Vaxt darıxmırsınızmı? Vaxt çərçivəsində nə tər deyim mən? Mənim özüm Rumuniyanın Buxarest şəhərində keçirilən veteranlar arasında, yəni ustalar arasında Shotokan karate növünün dünya mükafatçısı oldum. 2019-cu ildə, çox sağ ol, 24-dən 26-sına qədər keçirilən yarış idi. Böyük bir yarış idi. Orada 3-cü yerə layiq görüldüm. Baxmayaraq ki, həm məşq keçirəm, həm özüm məşq eləyirəm. Vaxt zaman ayırmaq lazımdır. Sadəcə olaraq. Yəni belə qanuni bir rəqəm yoxdur ki, filan yaşdan sonra məşğul ola bilməzsən deyə müəllimlərdə belə bir rəqəm var mı? Məsələn 30 yaşın üstündə məşğul olmaq olmaz idmandan, ancaq müəllim kimi fəaliyyət göstərə bilərsən. Elə bir şey yoxdur. Xeyr, elə bir şey yoxdur. Sadəcə olaraq onun müəllimlərin əksəriyyəti öz fəaliyyətə başlayandan sonra, öz tələbələri olandan sonra vaxt azlığından. Vaxt azlığı. Bəzi müəllimlər elə olur. Bəzi müəllimlər olur üçün həqiqətən vaxt sıxıntısından özünə vaxt tapıb məşq eləyir. Öz üzərində işləyir. Öz üzərində çalışır, öz üzərində işləyir. Amma yarışa çıxmaq vaxtı birəcənə o tamam başqa yöndür. Ona ötürü xüsusi bəli, uzun xüsusi bir zaman var, ayırmaq var, lazımdır. İdman növündə fərq var. Fərq var, hər idman növündə. Yəni, kickboks idman növündə, yəni bizim federasiya var, VKC federasiyası, VAKU federasiyası. Yəni bu məşqçi müəllimlikdən deyəndə mən 2000-ci ildə məşqçi müəllim işləyirəm. Yəni 2000-ci ildən bəli. Amma buna baxmayaraq özüm 2004-cü ildən başlamısınız belə deyək. Bəli, 2000-ci ildə, yəni 2004-cü ildə, 2005-ci ildə mən Yunanıstanda, Portuqaliyada, yəni dünya çempionatında iştirak eləmişəm. Həm yəni 2007-ci ildə Yalta şəhərində həm məşqçi kimi tələb aparmışdım yarışa, həm də özüm vuruşurdum. Yəni bu mənim üçün çox sevindiriciz oldu ki, o yarışda həm özüm çempion oldum, həm tələbəm çempion oldu Yaltayada, yəni klub arası dünya çempionatında. Və bu cümlədə yəni yaş vaxtları var. Yəni bizim VKC versiyasında 35 yaşdan sonra, yəni 35 yaşdan sonra yəni məşqçi könüllü olaraq yəni vuruşda yəni vuruşa bilər. Amma 35 yaşdan sonra veteranlar yəni veteranlarda vuruşa bilər. Yəni hər bir şey 35-dən yuxarı olanlar vuruşur. Bir də var staj veteranı. Staj veteranı bu 40 yaşdan sonra başlayır. Yəni idmançılarımız var ki, yəni məşqçilər var ki, yəni hazırda bugünkü günlərim, elə mənim özüm keçən illərim, yəni İtaliyada yəni dünya çempionatında iştirak elədim. Yəni orada həm məşqçi idim, həm yəni idmançı idim. Yəni məşqçi kimi də yəni fəaliyyət göstərdim, idmançı kimi də. Mən keçən illərimdə yəni dünya İtaliyada keçirilən dünya çempionatında yəni burada yəni hələ də müəllim kimi fəaliyyət göstərməyinizlə yanaşı yarışmalarda da iştirak edirsiniz. Həm yarışda dünya çempionatına layiq görüldüm. Yəni 10.000 dəfə dünya çempionu İtaliyada olmuşam. Yəni onu demək istəyirəm ki, yəni bu illə VAKU versiyasında amma 40 yaşdan sonra veteranlarda vuruşa bilərsən. Yəni ondan aşağı yaşları yəni buraxmırlar. Yəni bu yəni vaxtlar var da, indi kim istəyir ki, yəni tamamilə məşqçi, yəni idmançı kimi yəni fəaliyyət göstərir, kim istəyir məşqçi kimi. Yəni məşqçi o demək deyil ki, bu günlər məşqçiyəm, idmanımı dayandırım, yox. Bu günlər bizim özümüz də yəni həm məşqçi işləyirik, həm idmançı kimi özümüz də gedib məşğul olduq. O demək deyil ki, bu günlər biz məşqçi ilə idmanımızı dayandıraq, yox. Yəni çünki bu bizim qanımıza hopufdur. Yəni bunu dayandırsa bəlkə də biz böyük bir fəsadlar baş verər. Ona görə daimi məşqlərimizdəyik, daimi idmançılarla işləyirik. Hər halda özümüz də yəni məşqlərimizdən sonra özümüz də vaxt ayırırıq, özümüz gəlib idmanımızla məşğul oluruq. Və məşqçi müəllim kimi fəaliyyət göstərmək üçün bəy Hüseyn müəllim də bunu dedi ki, ali təhsilli olmaq bəli, lazımdır deyə. Bəli, ali təhsilli yəni biz hal-hazırda hamımız yəni bədən tərbiyənin üstünü qurtarmışıq. Bu günlərim yəni təhsildə işləyirəm. Yəni, burada Kisar Uşaq Kəsə Şahmat İdman Məktəbi direktoru Asif Məhməd özlərinin minnətlərini bildirəm. Bəyaqlarım yaşdan da söhbət edir. Bizim yəni qalamızda qoyan məqsədlər var ki, hamımız təhsildə işləyirik. Yəni bizdə yəni idmançı yəni qurba cəlb edəndə 6 yaşından cəlb edirik. İdman hazırlıq klubu, ictimai hazırlıq klubu, yəni orada 6 yaşından başlayır. Bu cümlədə yəni bu gündəm yenə də bəyaqlarım bir sözünüzdə dedim ki, yəni həm məşqçi kimi, həm idmançı kimi yəni fəaliyyət göstərmək olar. Beydət müəllimin sözünü deyirsiniz. Mən bir şey deyim, vurğulayım ki, bizim taekwondoda
Qərb regionu rəhbəri Vüqar Məmmədov öz təşəkkürümü bildirirəm ki, həqiqətən regionda idman inkişafında çox böyük dəstək olub. Bundan əlavə məşqçi müəllimliyin həqiqətən çətin tərəfləri çoxdur. Bir məşqçi müəllimlər hamı burada məşqçi müəllimdə pedaqoji prosesi bilir. Məsələ nədir? Bir idmançı, mən özüm çıxıb döyüşəndə o qədər həyəcan keçirmək var. Mənim idmançımı çıxanda orada keçirdiyim həyəcan tamam başqadır. Onu orada keçirdiyim o nervi, o stres heç bir şeylə ölçüləsi deyil. Həqiqətən, çünki bir müəllim orada o ev tələbəsi udanda sevinci və udanda onun məyusluğu çox pis olur. Bizim uşaq kənd... Təsəlli eləmək də onda çətin olardı, tələbələrimizi. Bəli, Gəncə şəhər bir nömrəli uşaq kənd idman şahmat məktəbinin direktoru Ramil Qasımov özü paralimpiya çempionudur cidodan. O da çox güclü bir idmançıdır, Gəncənin böyük fəxridir. Və onun özü hal-hazırda həm direktor vəzifəsində işləyir, həm də idmançılığını davam etdirir. Növbəti olimpiyada da o yenə də güləşəcək, Azərbaycanı təmsil edəcək. Bunun özü bir qürur verici bir hissdir. Və Ramil Qasımovun idmançı olması və bizə də bu idman sayəsində, mən həmin məktəbdə taekwondo bölməsində işləyirəm, məşqçi müəllim kimi və bizə çox böyük dəstək olur. İdmançının idmançıya dəstəyi tamam başqadır. Çünki o axıtdığı təri ancaq o hiss eləyir ki, idmançı nə əziyyət çəkir, nə təri axıdır. Onu qıraqdan bir şəxs o qədər dərk etməz, amma idmançı onu dərk edir. İdman növü ilə məşğul olan müəllimlər arasında istər-istəməz rəqabət olsa da, yenə fərqli idman növlərindəki müəllimlərin bir-birini başa düşüb dəstək olmağı daha tez-tez yəqin ki, görüləndir hallar. Və idmançının hansısa bir vəzifəyə gəlməsi və idmançıya dəstək olması çox böyük köməkdir. Çünki idmançı onu bilir ki, mən nələrdən keçib gəlmişəm. Amma idmançı olmayan onu bilmir, rahat bilir. Kimsə deyəndə ki, Avropa dünya çempionu, yəni Respublikada 3-ə çıxmağa çempion olmaq xasat bir şey görür. Amma çox çətindir. İnanın ki, onu ancaq yaşayan bilər. O əziyyəti, o idmanı, orada çəkilən stresi, nervini çox çətindir. Yəni onun üçün də bir idmançı hamı düşünməsin ki, rahatçılıqla gedib hansısa bir nəticə əldə edir. Bu gün mənim olimpiya çempionluğunda deyirlər, prezident ona bu qədər pul verdi, Milli Olimpiya Komitəsi ona bu qədər verdi, o heç nədir. Bir idmançının çəkdiyi o əziyyət, görürsün, milyonlardan seçilir, bir nəfər gedir olimpiya çempionu olur, hamı geçsin olsun da, elə hasantısa. Mən də olmaq istəyirəm, mənim də arzum olimpiya çempionu olmaq idi, amma ola bilmədim. Bundan sonra ola bilməzsinizmi? Bundan sonra yaş kateqoriyası var, düzdür. Mən gəncə, mənə yaşım azdır, amma ki, mənim çəkimdə dünyada tanınmış idmançı var ki, Milad Hərçəkani dünya çempionudur, həm də olimpiya üçüncüsüdür. Hal-hazırda milli komandada bir nömrə odur. Bu gün həm də milli komandada ancaq bir nömrələri saxlayırlar, 2-3-cü nömrələr kənarlaşdırılıb milli komandada. Göstəriş bu günlərin belədir. Əgər gələcək üçün onlar ki, cəlb edirlər ki, niyə də olmasın? Mən də bu idmanı sevirəm, yaşayıram. Yaşlılarda da, o veteranlarda da döyüşəcəm, davam eləyəcəm. Əsas məsələ odur ki, idmanı sevib axıra kimi davam etdirəsən. Hüseyin müəllim, bu kəmərlərlə bağlı istəyirəm biraz danışaq. Bu yaxınlarda bizim başqa bir idmançı dostlarımız var idi. Onlar söylədilər ki, bu kəməri dəyişmək üçün hətta imtihanına belə daxil olmalıdırlar. Amma biraz da fəlsəfi yanaşmaq lazımdır. Ümumiyyətcə, cuda onun böyük bir fəlsəfəsi var. Deməli, bizdə bu belə düşünürük ki, uşaq əgər idmana başlayırsa, yeni zala yeni daxil olursa, gəlirsə, o ağ judogidə, yəni kimonoda, biz judogi kimono paltarına geyimdə judogi deyilir, yaponcadır. Ağ geyimdə döşəyə gəlmə, təmiz, saf, ağ vərəq kimi, belə deyək. Və judogi üç hissədən ibarətdir, üst geyim, üst tərəfi, şalvarı və kəməri. Burada da İdmançı məşq etdikcə, yəni ki, o paltar judogi başlayır çirlənməyə, çihlənməyə və bizdə yeganə detallıdır ki, paltarda, judogidə kəmər yuyulmur, belə deyək. O da nə səbəb, nə fəlsəfəsi var? O zala ağ gəlirsə, illər keçdikcə, yəqin ki, o çirlənəcək, rəngi tütləşməyə başlayır və o yüksək pillə qara kəmər pilləsidir. Deməli, bu onun göstəricisidir ki, bunun kəməri qavralıbsa, köhnəlibsə, deməli, bu neçə əlin Belə deyək, samballı bir idmançıdır, çinlərin arxasında neçə əlin təcrübəsi var, bu onun göstəricidir. Və o kəmərlərdə də bizə... Ona görə deyək, qara rəngdirsə də ən qara, yüksək səviyyə kimi qara sayılır, hə, qara kəmər sayılırsa, deməli bu neçə əlindən idmançı, təcrübəli, nəticəlidir idmançı. Onun kəmərlərə baxanda qıraqdan başa düşürlər ki, bu belə nəticəli bir idmançıdır, köhnə bir idmançıdır, yəni belə, bəli, ustad bir idmançıdır. Yəni bunun belə bir fəlsəfəsi var. Başqa idman növlərində ola bilsin, başqa cürədir. Bizdə Başqa idman növlərinə dəyişir, misal üçün, uşaqlarda burada yaşıl rəngdir. Yaşıl rəngdir, o sarıdan başlayır, sarı, sarı, yaşıl, yaşıl, belə gedir. Amma yenə deyirəm, mən tələbələrimdə imtihanı çox qədər sırasına keçirəm. Necə qədər? Çünki bu günlərim mən ona yüngül imtihanlar, imtihanları mən götürüm. Çünki mən 3-cü dan qara kəmbərəm, artıq 4-cü dan namizədəm, hazırlaşıram.
Mənim də icazəm var ki, qırmızı qarıya qədər imtihan götürüm. Və sonra qara kəmərə şuaxlar imtihan verir. Bunun üçün də şuaxlarda mən oradan keçən, imtihanı keçəndə şuaxlarda heç bir şeydə subqa etmirəm. Niyə etmirəm? Çünki bu günlərim mən onu keçirdəmsə, o qara kəmərdən kəsiləcək. Yəni, onun üçün də şuaxlar üzərində ciddi hazırlaşır və şuaxlara tez-tez kəmər vermirəm. Ən aşağı 2 ay, 3 aydan sonra, 2 ay, 3 aydan bir imtihanlar olur ki, o imtihanlardan keçən şuaxlar o kəmərə sahib olur. Keçə bilməyən kəsilir və növbəti 3 aydan sonra hazırlaşır. Bugün bizim buradakı yoldaşlarımızın əksəriyyəti uğur əldə eləmiş uşaqlardır, tələbələrdir. Biz deyə bilərik ki, bir tələbə nə qədər titulu varsa, nə qədər medalı varsa, bir o qədər yaxşıdır. Yəni, titul sahib olmayan, yer tutmayan uşaqların idman sahəsindəki uğursuzluğunu nə ilə bağlaya bilərik ki, az mı çalışırlar, istedad mı yoxdur, yoxsa elə bir nüans var mı ki, təsir eləyir bu uğura? Mən belə bir şey deyəm, Yusuf Pərimin var, mənim məşğullaşım olub, çox güclü idmançı olub, milli komandanın üzvü olub, respublika üçün olub kişilər arasında. O idmançı güclü olub, amma şansı qətirməyib qabağa getməyə. Sadəcə olaraq idmançının da bir şans tərəfi var ki, gələk o şans səndə olsun ki, Allah sənə onu bəxş eləsin. Bəlkə də hansısa bir əziyyətində tam əziyyət çəkməyibsən deyə bilmərəm harcısa, amma həqiqətən görkəm də bu insan çox güclü döyüşüb. Amma ki, istədiyi bir pilliyə gəlib çıxa bilməyib. Amma onu deyim ki, bir insanın idmanla məşğul olması ilə qalib gəlməsi deməkdir. Çünki insan idmanla məşğul olanda həyat tərzində hər şeydə dəyişim eləyir. Ən azı bir tüstülü yerdə belə oturmur. Pis insanlardan uzaq olur, pis fərdişdən uzaq olur, ətrafı sağlam olur, düzgün insanlarla oturub durur. Mən bu günlərim boşamsa, ASU-da vaxtımı səmərəli keçirmək üçün idmançı dostlarımla zəng edib danışıram, məşqçi müəllimlə görüşürəm, çay içirəm və təmiz, sakit bir yerdə. Onun üçün də idmançı valideynlər elə o demək deyir ki, elə uşaq gəlsin, evladı çempion olsun. Elə onun idmanda gəlib sağlam böyüməsi çempionluqdur. Ən önəmlisi insanda idman nədir? Ən önəmlisi sağlamlıq. Əgər sən sağlamlıqdan öncəsində, əgər sən bacarıqlısansa, gev onsuz çempion olacaqsan. Ən önəmlisi olduğu üçün sən sağlam böyüksən bu sahədə. Mən də bir şey əla verim ki, ümumiyyətcə, mən bayaq qeyd etdim, biz nəyin ki məşqçi, biz həm də məşqçi müəllim gedirik. Bizim ixtisasımız odur ki, idmançıları yetişdirək. Ondan əlavə olaraq ki, hamı göləşən olmur, hamı güclü nəticəli idmançı olmur ki, bayaq belə müəllim qurğuladı, milyonlardan, minlərdən biri seçilir. Amma idmançı olmasa da biz borcumuzdur vətənpərvər, vətəni sevən, patriot, tərbiyəli, nümunəvi, böyük üçün yerini bilən, öz davranışı ilə hamını yaxşı mənada cəlb eləyən şəxsiyyət yetişdirmək bizim məqsədimiz. Onun özü ilə böyük, ali bir məqsəddir. İdmançı olmasan da yaxşı, gözəl insan olsan, vətən üçün, dövlətin üçün, ailən üçün, ictimaiyyət üçün, hamı üçün necə deyil, yararlı bir gözəl insan olsan, onun özü ilə böyük bir uğurdur bizim üçün də, müəllimlərimiz üçün də. Yəni bizim işimizin bir, mən bayaq getdim, bir sayəsi olur ki, biz pedaqoquq. Biz onu da uşaqlara aşılmalıyıq ki, hamı güləşən ola bilməz. Yəni yüksək nəticə idmançı ola bilməz. Çünki orada müxtəlif nüanslar var, zədə ola bilər. Bəzi çətinliklər ola bilir, hər şey ola bilir. Amma yaxşı insan, nümunəvi insan, savadlı, tərbiyəli, qanacaqlı, mərifətli bir insan olmağın özü də, yəni biz ona da çalışaq, onun özü də böyük bir uğurdur. Uşaq üçün də, bizim üçün də. Bu günlərim mən məşqçi müəllimi, nə ortaq məktəb müəllimi görəndə, yenə də qasıram onunla görüşürəm. Və məşqçi müəllim Vüqar Məmmədov bu günlərimdə, mən də məşqçi müəlliməm, eyni yerdə işləyirik, eyni sahənin adamıyıq. Amma ki, yenə də mən nə uğur əldə eləsəm, onun uğurudur. Sualı ünvanlamaq istəyirdim ki, bir məşqçi müəllim olmaq mı asandı, yoxsa elə idmançı olub, tələb olub, təmsil etmək mi ölkəmizə, hansı daha çətindir? İdmançı və məşqçinin arasında çox fərq. İdmançı olmaq daha asandı. Daha asandı? Bəli, idmançı bir öz üzərində... Digər müəllimlərimiz də sizə razıdırlar. Çünki idmançı öz üzərində çalışır, öz nəyətən, amma məşqçi müəllimin fəaliyyət məsuliyyətləri çox böyükdür. Çünki o acizə bir dənə yarışa uşaq aparanda, bir dənə 20 dənə, 15 dənə uşaq aparır Respublika birincisi, onun məsuliyyəti çox böyükdür. Hətta o idmançı yarışa çıxıb uğur qazanmağı, yəni çox bir həyəcan keçirdir səndə. Döyüşdə o həyəcan keçirmiş, amma uşaq yarışa çıxanda, ringə çıxanda onun həyəcanı çox üstün gəlir. Ona görə də idmançı öz üzərində çalışır. Nə qədər çalışsa da idmançı üçün azdır. Yəni, hansısa bir nailiyyətlər qazansa da yenə idmançı üçün azdır. İdmançı nə qədər uğur qazandırsa, ondan yuxarıcı uğurlarını fikirləşməlidir və qabağına məqsəd qoyub həmin uğurlara qazanmalıdır. Məşqçi yoldaşlarımız da yəqin ki, mən deyənə razılaşdılar, bəlkə də onlara məşqçi olmaq hasar gəlir, deyən mənə. Məlimdən düzdür, razıyam. Məşqçi olmaq çox çətindir və çox məsuliyyətli işdir. Burada tələbələri aparırsan hansısa bir başqa dövlətə və yaxud da başqa şəhərə, onun məsuliyyəti, ondan sonra və tələbələr döyüşə, bizdə tatamidir, tatamiyə çıxıb döyüşən zaman oradakı
stres, oradakı həyəcan, oradakı məsuliyyəti özünün elə bil sənin müəllimin elə bil öz tələbəsi ora çıxanda elə bil sənin öz savadını orada göstərir. Müəllimin nə biləcəyini, nə öyrədibsə çıxır orada döyüşündə göstərir. Yəni o da orada yaxşı göstərməyəndə müəllimə minusdur, pisdir. Necə ki deyirik, ona görə ailənin güzgüsüdür eyni şəkildə müəllimlərin də güzgüsü uşaqdır. Ona görə də daim məşqlər müəllimlər savadını bir yaxın dediyim kimi artırmalıdır ki orada daha da məsuliyyətli olurlar məşqçi müəllimlər. Mənim fikrim belədir. Bir şey ala deyim ki, orada da məşqçi müəllim sənəti həm şərəflidirsə, onda çətin tərəflər də çoxdur. Biz o necə deyirlər, biz ikinci bir valideynik. Zalda valideynlər bizim üzr istəyir. Mən uşaqlar üçün deyim ki, həm atamız da, ananız da bizi zalda. Kiçik uşaqlar olur da, istərsəniz orada zədə də olabilir. Biri ağlayır, birinin başı da, birinin gözü də hər şey olur. Yəni onlara biz qayğı göstəririk orada. Həmən şeydə yarışda biri var, bir uşağın olar. Belədir, biz elə bil 60, 70, 80 uşağın valideyniyik. İndi yarışa da çıxanda 10 nəfər, 15 nəfər aparırıq. Hər əsə biri pis güləşir, biri yaxşı güləşir, biri zadal, hamısının onun stresini müəllim keçirir. Gör, nə qədər uşağın stresi bir nəfərə gəlir. Yəni, o barədə biraz çətin işdir. Müəllimin də dəyərli olmasın, ancaq müəllim olanda bilirsən. Özün idmançı olanda onu hissələmirsən. Valideyn olmaq deməz, bax bunun kimi bir şeydir. Valideyn olan sonra atan, ananın qədrini anladığın kimi, müəllim olandan sonra da əvvəl. Həqiqətən, İsmailov Rövşən. Öz məşqçilərimizə borçluyuq, adlarını bayaqlab gedilədik, hər bir kəsin məşqçisi var, müəllimi var. Yəni, Allah onlara can sağlığı versin. Həqiqətən, bugünkü dən biz də onları davamlı edirik, uşaqlara da uğurlar arzuluyuq. Biz də hər birinizə uğurlar arzuluyuruq və ümid edirik ki, səsiniz daim zirvələrdən gələcək və Azərbaycan bayrağını daim zirvələrdə dalğalandıracaqsınız. Gəldiyinizə görə minnətdarıq, var olasınız. Biz də sabah dəyişilməz saat və məkanda yenə bu studiyada olacaq. Bizi izləməyi unutmayın, sabahda mütləq şəkildə görüşəcək.